Qısa zaman kəsində düşmən layiqli cavabını aldı və Azərbaycan ordusu, Azərbaycan silahlı qüvvələri öz gücünü, qüdrətini bütün dünyaya göstərdi. Uğurlar olsun Azərbaycan əskərinə, iyi doğullarımıza. Təbii ki, şəhidlərimiz var, Allah qəni-qəni rəhmət eləsin. Təbii ki, onların ruhları bu inşaatdır və Ali Başkomandanımızın da söylədiyi kimi artıq torpaqlarımız bərqərardır və Azərbaycan öz torpaqlarında, baxmayaraq ki, düşmən 30 il istehkamlar qurmuşdu orada, da nələr yaratmışdı. İkinci Qarabağ savaşında Səbinə, əziz tamaşaçılar, mən özüm də görmüşdüm Ağdərə istiqamətində olan döyüşlərdə əskərləri gedib orada görəndə danışdılar, bu söhbət elədilər, uzun uzadı bundan danışdılar. Şükür Allah'a ki, bunlar geridə qaldı. Ali Başkomandanımız var olsun. Uğurlu siyasətimiz hər zaman Azərbaycanı irəlilərə aparsın. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə buradan can sağlığı arz oluruq. Əziz tamaşaçılar, bir mövzu da var ki, biz mütəmadi olaraq verilişimizdə bu mövzunu işıqlandırırıq və düşünürük ki, bu da yaxın gələcəkdə doğru düzgün strateji nəticəsində, strategiya nəticəsində həyata keçəcək. Bu da Qərbi Azərbaycandakı soydaşlarımız, hansı ki bir əsrdə dəfələrlə, 4-5 dəfə öz doğma yurt yuvalarından didərgin düşüblər, gəliblər və oradakı torpaqlara, tarixi torpaqlarına qayıdış və təbii ki, oradakı tarixi abidələr, onların yer yurdları, bax, bu məsələ çox ciddi şəkildə araşdırılır. Daima diqqətimizdədir, daima yaxından izləyirik və qeyd edək ki, unutmağa da qoymuruq. Qərbi Azərbaycan poeziyası olsun, Qərbi Azərbaycan memarlıq abidələri olsun, daima səhər çağının müraciət etdiyi mövzulardan biridir. Çünki böyüməkdə olan gənc nəslimiz var ki, onlar da elə əzəli Azərbaycan torpaqlarını, oranın yetişdirdiyi dahi insanları və bugün də öz ucalığını saxlamaqda, qorumaqda olan memarlıq abidələri ilə tanış olmalıdır, onları tanımalıdır. Əməkdaşımız Fidan Eldarova Qərbi Azərbaycan memarlıq abidələri haqqında maraqlı bir sujet hazırlayıb, bərabər izləyək. Əzəli və əbədi torpağımız, tariximizin ən dəyərli parçası, ata-baba yurdumuz Qərbi Azərbaycan. Zəngin mədəniyyəti, adət-ənənələri və çoxəsirli tarixi ilə tanınan bu bölgənin hər bir abidəsində əcdadlarımızın toxunuşunu və milliliyimizi hiss etmək mümkündür. Füsünkar gözəlliyi ilə seçilən yurd yerimiz Qərbi Azərbaycan, bir-birindən fərqli memarlıq üslubunda inşa edilən kərvansaralar, imarətlər, məscidlər, məqbərələr və qəbrüstü abidələrə də ev sahibliyi edir. Bunların hər biri bədii tipoloji xüsusiyyətləri ilə neçə-neçə sənətşünasların, arxeoloqların, rəssamların araşdırma mövzusu olmaqla yanaşı əsərlərində də geniş şəkildə yer alır. Tarixi abidələrimiz, daşüstü yazılarımız, qayaüstü rəsimlərimiz, babalarımızın elə qəbir daşının başı daş deyiz də, baxış daşı, sinə daşının üstü, elə bunun özü bir tarixi abidədir. Qərbi Azərbaycanda İramızdan əvvəl 4-cü, 3-cü minilliklərə aid olan daşüstü yazıları qoş daşlarından tutmuş, ta ki, bayaq dedim, o qəbirüstü yazılara qədər hamısı bizim millətin o torpaqda yaşamasını göstərən ən böyük pasportdur. Bizim dini tikillər içərisində tarix yazır ki, 300-dən çox dini abidələr olub Qərbi Azərbaycan bölgəsində. Əsas etibarilə Göy Məsciddir, Dəmir Bulaq deyilən bir yaşayış massivi var, orada da 3 məscid var, Hacı Novruzəli bəy məscididir, Hacı Cəfər bəy məscididir. Bir də Dəmir Bulaq məscididir. Memorial xatirə abidələri içərisində isə ən geniş yayılmış, bizim dövrə çatmış abidələr içərisində Əmirsəd məqbərəsidir ki, hansı bu da Qaraqoyunluların Çuxursəd əmirliyinin şərəfinə yaradılmış, onun ehtiramına yaradılmış və Əmirsədin oğlu Pir Hüseyn tərəfindən yaradılmışdır. Xalqımızın bədii təfəkkürü, çoxəsirli adət-ənənələri, estetik fəlsəfi baxışları Qərbi Azərbaycan memarlıq nümunələrində də öz əksini tapıb. Əzəli və əbədi diyarımızda dövrün memarlıq məktəbinin izlərini daşıyan Sərdar Qalası, Göy Məscid, Novruzəli bəy məscidi ilk sırada dayanır. Onların da böyük bir qismi dağıntılara məruz qalması ilə diqqət çəkir. 16-cı əsrdən, belə deyək də, İrəvan qalasının yaranmasını desək, müdafiə xarakterli
quruluşunu desək, o qalanın tərtibatı məhz Səfəvilər dövründə başladı. Tarix boyu İrəvan Sərdəri Sarayı öz milli kimliyimizi qoruyub saxlayırdı. Onun içərisində olan divar rəsimləri və o divar rəsimlərin rəngkarlıq üslubu, bədii üslubu hamısı bizə xas olan cəhətdir və onun memarlıq həlli, hətta orada olan divar rəsimlərinin Şəki Xan Sarayının divar rəsimləri ilə oxşarlığı, eyniliyi onu da göstərir ki, bu məhz Azərbaycan xalqına, türk xalqına mənsub olan bir abidədir. Vətən torpağı hər daşı, divarı ilə tarixin izlərini yaşadır. Əzəli və əbədi torpaqlarımızdakı abidələri qorumaq isə bizim yurd yuvamıza olan sevgimizin və əcdadlarımızın ruhuna olan ehtiramın göstəricisidir. Fidan Eldarova, Mirzə Abbasov, Səhərcan. Azad edilmiş torpaqlara hər gələn insan dəhşətə gəlir. Bunu törədən insan deyil. Mən hətta deyə bilərəm ki, bunu törədən heyvan da deyil. Bunu törədən azğınlaşmış, quduzlaşmış Azərbaycana xub kütlədir, qəbilədir. Buna başqa ad vermək olmaz. Bütün dünya bunu görməlidir. Ermənistanın havadarları bunu görməlidirlər. Görmək istəməsələr də, görməlidirlər, görəcəklər, biz göstərəcəyik, bütün dünyaya göstərəcəyik. Biz hansı bəlanın dərsindir, biz hansı bəladan bölgəmizi qılasın. İllik işğala son qoyan Azərbaycan yeni-yeni nailiyyətlər, yeni-yeni uğurlara imza atmaqdadır. Son 3 ildə qələbəmizdən sonra Doğma Qarabağımızın çiçəklənməsi, iqtisadi cəhətdən Azərbaycanın daha da güclənməsi, eyni zamanda güclü ordumuz, güclü silahlı qüvvələrimiz, Ali Başkomandanımızla bərabər artıq bütün dünyada özümüzdən danışmağı bacartmışıq bütün dünya liderlərinə də və düşünürəm ki, son günlərdə Qarabağda baş verənlər də hər kəsin ədalət tərəzisindən kifayət qədər layiqincə çıxmağı bacaraq. Çünki dünyanın gözünü artıq bu məsələlərə yummağa zamanı da yoxdur, vaxtı da yoxdur. Bugünlə və elə düşmənin törətdiyi bütün bu cinayətlərlə onlar da barışmalıdır və hər zaman olduğu kimi inanıram ki, bundan sonra da ədalət Azərbaycanın yanında olacaq. Bizim hərb sahəsindəki gücümüz bəsbəllidir. Son bir neçə ildə bunu bütün dünyaya bəyan etdik. Bizim iqtisadi gücümüz bəsbəllidir. Bunlar öz yerində. Amma bizim elə bir gücümüz var ki, düşürəm ki, elə qalib olmağımızın ən böyük, ən özəl səbəblərindən biri də budur. Təmiz mənəviyyatımız var, güclü mənəviyyatımız var və mənəviyyatı təmin edən gözəl bir mədəniyyətimiz var. Tarixi köklərə əsaslanan mədəniyyətimiz var və bu mədəniyyətin daşıyıcıları, gözəl sənətkarlarımız, gözəl insanlar var ki, bu yaxınlarda elə biz qeyd elədik. 18 sentyabr Milli Musiqi Günü Üzeyir Hacıbəylinin doğum günü ilə bağlı və musiqi festivalı yeri gəlmişkən söyləyim ki, uğurlar arzuluruq festival iştirakçılarına və bu dəfə bizim sənətkarların, Azərbaycan musiqçilərinin və Azərbaycan musiqisinin səsi ta uzaq İndoneziyadan gəldi. Xülasə, İndoneziyanın bir neçə nüfuzlu radioları bugünlə əlaqədar Üzeyir Hacıbəyli musiqilərini səsləndiriblər, özü də dəfələrlə. Çox xoş bir xəbərdir. Çox, çox. Qürur verici bir xəbərdir. Üzeyir Hacıbəyli 15-ci Beynəlxalq Musiqi Festivalı ilə əlaqədar ölkəmizin İndoneziyadakı səfirliyinin təşəbbüsü ilə İndoneziyanın nüfuzlu radiodalğalarında Azərbaycanın peşəkar musiqi sənətinin banisi Üzeyir Hacıbəylinin əsərləri səsləndirilib. Səfirlikdən bildiriblər ki, əziz tamaşaçılar, İndoneziyanın 5 nüfuzlu radio dalğasında dahi bəstəkarın həyat və yaradıcılığı barədə İndoneziya dilində verilişlər yayınlanıb. Bax, bu çox gözəl bir addımdır. Təşəkkür edirik İndoneziyalı sənətsevərlərə və verilişlərdə tanınmış bəstəkarın müəllifi olduğu bir çox məşhur əsərləri yerli auditoriya üçün səsləndiriblər bu radio dalğaları. Thank you.
gözəl Üzeyir Hacıbəylinin Olmasın Bu Olsun əsərindən çox gözəl nümunələr təqdim olundu. Bax bu gözəl orkestrin təqdimatında bəli, Arşın Malalan, Arşın Malalan Olmasın Bu Olsun məşribat üzrlü sayın əziz tamaşaçılarımız musiqinin o verdiği həyəcandan irəli gəlir yəqin bunlar. Bax düşünürəm çox gözəl bir çəkilişdir, çox gözəl bir addımdır. Azərbaycan televiziyasının Oxuyur Vətən layihəsi olsun, bu kimi çəkilişlər olsun. İstərsəməz dünyanın hansı bir nöqtəsində olsun, insan qulaq asmaq istəyir, girir YouTube'a, baxır, görür, bu nə dekor, bu nə çəkiliş və maraqlanır, soruşur ki, bax, viran qalmış torpaqlarda artıq musiqi, artıq mədəniyyət gəlir. Biz bunu da musiqinin dili ilə göstəririk. Məncə, iki dəqiqənin içində bəs bəlli olur. Hər tərəfli olaraq, bəli, qarşıdakı insana informasiya ötürmüş olursan, çox gözəl şəkildə qeyd etdin. Ümumiyyətlə, Azərbaycanımızın hər yeri gözəldir. Hansı tərəfə baxsan, gözəlliklərlə əhatə olunub, zəngin təbiət olsun, memarlıq abidələri olsun. Nə gözəl ki, yerli sakinlərimizlə yanaşı, turistlərin də daima maraq dairəsindədir bu cür məkanlar. Və yeri gəlmişkən daima da, təbii ki, oraların daha da gözəlləşdirilməsi, füsunkar şəkildə təqdim olunması üçün müxtəlif layihələr gerçəkləşdirilir, işlər görülür. Bu dəfə Batabat və Ordubadda tematik parklar yaradılacaq. Hal-hazırda izlədiyiniz bu kadrlarda doğma məmləkətimizin, diyarımızın dilbər göşələrindən birindən gəlir. Naxçıvan Muxtar Respublikasında Batabat gölünün yaxınlığında və Ordubadda 2023-2024-cü illərdə tematik parkların yaradılması nəzərdə tutulur, əziz tamaşaçılar. Elə bu barədə Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafına dair 2023-2027-ci illər üçün dövlət proqramının 2023-2024-cü illər üzrə təfsilatlı tədbirlər planında qeyd olunub. Tədbirlər planına əsasən Ordubad tematik parkının yaradılmasının layihələndirilməsi, Ağbulaq masivində qiymətləndirmə işlərinin aparılması, yaz-qış turizm kompleksinin yaradılması imkanının araşdırılması, Naxçıvan Muxtar Respublikasının turizm atlasının hazırlanması, Batabat Astrofizika Rəsədxanası üçün tematik turistik mərkəzin tikintisi, dağ cığırları əsasında piyada marşrutlarının yaradılması, Naxçıvan Muxtar Respublikasına xarici tur operatorlarının səfərinin təşkili nəzərdə tutulur. Nə gözəl. Neyki Azərbaycanın, neyki regionun, ümumiyyətlə dünyanın sivilizasiya mərkəzlərindən biri olan bax bu gözəl diyara məncə turistlərin gəlişi, turistlərin axını çox gözəl olar və bir daha Azərbaycanımızın nə cür gözəl, nə cür qədim diyar olduğunu görərlər. Əziz tamaşaçılarımız belə. Çox fərqli, çox gözəl bir təbiəti var, zəngin mətbəx ənənələri var, bəli. Məbədləri olsun, tarixi yerləri olsun. Bəli, çox gəzməli, görməli yerləri var. Hə, Səbinə, biz neyəyək? Tamaşaçılarımıza biraz... Bəli, fasiləyə ayrılırıq tamaşaçılarımızla. Bizdən siz ayrılmayın, əsas odur. Cahangir Zeynalov Milli Teatrımızın ilk peşəkar aktyorlarından biri, Azərbaycan Realist Aktyor Məktəbinin banisidir. O teatrda real ifa üslubunu yaradıb. Oynadığı rollarda inandırıcılığa nail olmaq üçün obrazın daxili inkişaf məntiqinə əsaslanaraq müxtəlif üslubları sintez edib. Dramatik rolların mahir ifaçısı eyni zamanda el arasında xeyirxah ziyalı kimi sevilib, hörmət qazanıb. Teatra Böyük Mədəniyyət Ocağı kimi baxan Cahangir Zeynalov aktyorluq peşəsini müqəddəs tutur, sənətinə ciddi yanaşırdı. 21 sentyabr teatr xadiminin doğum günüdür. Qorxu janrlı romanları ilə məşhur olan Amerikalı yazıçı Stephen King'in doğum günüdür. İlk peşəkar qısa hekayəsi Şüşə Döşəmədir. Onu dünyada məşhurlaşdıran, üzərində 30 ildən artıq çalışdığı ən yaxşı əsəri isə Qaranlıq Qala kitablar seriyasıdır. Seylin Püşkü, Kerri, Parıltı, Ölü Zona, Qarşı Durma əsərləri də onun qələmindən çıxıb. Yazıçı tarixin bugünü dünyaya gəlib. Walter Scott dünya ədəbiyyatşünaslığında tarixi roman janrının banisi və ustad sənətkarlarından biridir. Əsərləri avtobiografik xarakter daşıyır. Yazıçı tarixi sənədləri və maraqlı faktları əsərlərində təqdim edib. O, 28 romanın, bir neçə povest və hekayənin müəllifidir. Romanlarında İngiltərənin tarixi geniş təsvir edilir. Ayvengo, Manastır, Rahib, Quentin Dorward, Talisman, eyni zamanda digər ölkələrin tarixinə dair əsərləri tarixi romançılığın ən gözəl nümunələrindəndir. 21 sentyabr yazıçının xatirə günüdür. O bir şeir idi.
Onun təbiəti özü poetika idi. Sanki poeziya ilə, şeirlə birgə doğulmuşdu. Şairlik onun üçün sənət, peşə deyildi. Var olmağın, yaşamağın tərzi, mümkünlüyü idi. Çağdaş Azərbaycan poeziyasının üfüqlərində gün kimi doğan, bütün ömrü yolunu adını iftiharla daşıdığı üzü günəşə doğru addım-addım saçlarında rüzgarı, ruhunda ana laylası yürüyən Nurəngiz Gün. Tarixin bugünü dünyaya gələn, çağdaş poeziyamızda öz orijinal üslubu ilə seçilən şair. Nurəngiz Günün şeirlərində bənövşə rəngli misralar, poetik düşüncələr üstünlük təşkil edir. O bütün əsərlərində, hətta ən kiçik şeirlərində belə sərbəstdir, səmimidir. Nurəngiz Günün eyni adlı poeması əsasında Xocalı Sinfoniyası filmi ərsəyə gəlib. Azərbaycan televiziyasının diktoru olub, Var Olun Qızlar filmində çəkilib. Heç nəyə əyilmərəm, heç kimə baş əymərəm. Əgər səcdə edərsəm, qibləm atəşgah olacaq. Təşəkkürüm buğda, çiçək, ana südü, su və könül atəşi. Bir də günəş olacaq. Bəli, onun poeziyası insani duyğulardan, hisslərdən döyünən ürək çırpıntılarından ibarətdir. Bu dünyaya günəşə əlvida deyən Nurəngiz Günün sətirlərindən boylanan günəş, misralardan ələnən şəfəqlər və yaradıcılıq irsi illər ötdükcə poeziyamızı daha da parlaq işıqlandıracaq. Bugün Nurəngiz Günün 85 yaşı tamam olur. Poeziya romantik duyğuların təcəssümüdür. Mənəviyyata təsir edir, insanı düşündürür, səsə çevriləndə isə ruha sığal çəkir, könül oxşayır. Əslində şair doğulmaq xoşbəxtlikdir, çünki yaratdıqları özündən sonra da onu yaşadır. Ovcumda sir, barmaqlarımda qabar, ürəyimdir varım, yoxum, yol gedirəm saplağından qırılana dək. Saçlarımda rüzgarım, ruhumda ana laylası, başımda məğlub eşqim, yol gedirəm, sinəm qaralana dək. Nurəngiz Günün poeziyası, söz sərvəti ədəbiyyatımızın ən gözəl səhifələrini bəziyir. Müasir Azərbaycan poeziyasının mənzərəsində onun özünə məxsus səsi, məkanı və məqamı var. Əbəs yerə deməyiblər ki, yaradıcı insanların öz əsərlərində yaşamaq, yer almaq kimi imkanı var. Axı, hər bir əsər onun müəllifinin daxili aləmini, mənəviyyatını ifadə edir. Bu gözəl və zəruri keyfiyyətin sayəsində onun şeirlərini, yazılarını oxuyanda çox zaman adama elə gəlir ki, müəlliflə üz-üzə oturub söhbət edirsən. Sanki o, həyatda, insanlarda gördüklərini, eşitdiklərini, şəxsən yaşadıqlarını sənə nəql edir. Nurəngiz Gün gözəl şeirlər yazmaqla yanaşı, onları özünə məxsus tərzdə və təsir edici bir şəkildə fərqli səs ahəngi ilə oxuyurdu. Əndiz yerim behişt ola, qəmxanədir mənə. Kim aşina deyil sənə, biganədir mənə. İncəsənət İnstitutunun aktyorluq fakültəsini bitirən, Rıza Təhmasib kimi böyük sənətkardan dərs alan Nurəngiz xanımı müəllimləri Milli Dram Teatrında görmək istəsələr də, o radioya üz tutdu, diktor kimi fəaliyyətə başladı. Bu müddət ərzində ədəbi aləmlə yaxından tanış olan şairə, yaradıcı insan kimi özünü ifadə etməyə başlayıb. O poeziyaya təzə nəfəs kimi gəldi, özünü istedadlı şairə kimi təsdiq etdi. Şöhrəti sevmədi, hamı kimi olmadı, kimsəyə bənzəmədi. Ömrü boyu sadə, təvazökar insan kimi yaşadı. O, gün təxəllüsü ilə gəldi ədəbiyyatın çağlayan dünyasına və elə günəş kimi də olduğu hər yerə nur saçmağı, toxunduğu qəlbləri isitməyi bacardı. Onun azad ruhlu düşüncələrindən yol alan səmimiyyət, insanlıq və həqiqət sözlərə, cümlələrə çevrilərək mürəkkəblə ölümsüzləşdi. Bəlkə də elə buna görə o özünü səsi ilə,
diliyle, sözüyle sevdirmeyi bacardı. Onun hamının içinde bile öz poeziya dünyası var idi. Elə bir dünya ki, onun tek sığınacağı qəlb eviydi. O insanlığın, sevginin aşığı idi. Elə ona görə də bugün 85 illik yubileyində ən gözəl xatirələrlə yad edilir. Kölgədə qalmağı sevmirdi, çünki özü günəş idi. Kölgə sözü yatdı mənə. Heç kəsin kölgəsində yorulub qalmamışam, kölgəsində itmərəm heç kəsin. Həyat qanadlı bir nağıl deyə onun gözəlliklərindən zövq aldı. İllər həyat eşqini dəyişmədi. Nurəngiz Günün ən böyük xoşbəxtliyi özündən sonra qoyduğu zəngin irsidir. O xatirələrdə və ədəbiyyat sevərlərin qəlbində həssas, təvazökar, mərd, millətinə bağlı, fərqli üslubu və insani keyfiyyətləri özündə cəmləyən incə ruhlu bir xanım kimi yaşayır və yaşayacaq. Aynur Arslan, Səhər Çağı. Ruhu şad olsun, gözəl şairimizin bugün Səhər Çağında xatırladıq Nurəngiz günü. Proqramımızı davam etdirir, əziz tamaşaçılar. Bugün 21 sentyabr beynəlxalq sülh günüdür və təbii ki, biz də çalışacağıq ki, proqramımız boyunca bu mövzuya toxunaq. Bir rəsmin tarixi adlı rubrikamızda müraciət etdiyimiz rəsmin tarixçəsi də elə sülhdən və əminəmanlıqdan bəhs edir. Rəsmin adı çox maraqlıdır. Onlara bala uşaq rəhbərlik edəcək. Bax, belə bir rəsmin tarixçəsi haqqında əməkdaşımız sizə ətraflı söhbət açacaq. Odur ki, əziz tamaşaçılar, diqqətli olun. Tarix boyu incəsənətdən müxtəlif mövzularda ərsəyə gətirilən yaradıcılıq nümunələri sənətşünasların sevgisini qazanmaqla yanaşı, onların araşdırmaları sırasında da xüsusi yer tutur. Öz dövrünün məşhur ingilis rəssamlarından olan William Stratton, sülhü tərənnüm edən, onlara balaca uşaq rəhbərlik edəcəyi adlı rəsim əsəri də bu baxımdan xüsusilə diqqət çəkir. Əsərdə ən maraqlı məqamlardan biri də balaca uşağın sanki ətrafındakı heyvanlara başçılıq etməsidir. Fırça ustası təsvir olunan heyvanlarla hər birimizin daxilindəki ruhu, balaca uşaqla isə gələcəkdəki bütün insanlığı əks etdirib. İncilin bəzi ayələrindən ilhamlanan rəssam 1896-cı ildə tamamladığı bu əsərində bütün insanlara ötürdüyü mesajı ilə diqqət çəkir. Əlbət bir gün bütün dünyada sülh və əminamanlıq hökm sürəcək. Buna nail olduğumuz vaxt bizi gözəl və işıqlı günlər gözləyəcək. Çərkəz Quyev, Səhər Çağı. Bəli, biz yenə qaldığımız yerdən davam etdiririk proqramımızı. Əziz tamaşaçılar, maraqlı mövzuları çalışmışıq ki, əhatə eləyək. Bugün 21 sentyabr səhərində görüşürük. Elə proqramın əvvəlində həmkarım söyləmişdi. Bugün sülh günüdür. Bəli, 21 sentyabr beynəlxalq sülh günüdür. Bugün necə təsis olunub? Gəlin tarixə nəzər salaq. 1981-ci ildə BMT Beynəlxalq Sülh Gününün təsis olunması ilə bağlı qərar qəbul edib. Beləliklə, ilk sülh günü 1981-ci ilin sentyabrında qlobal atəşkəs və zorakılıqsız gün kimi qeyd olunub. 2002-ci ildə BMT sentyabrın 21-ni Beynəlxalq Sülh Günü üçün dəqiq tarix olaraq müəyyənləşdirib. Beynəlxalq Sülh Günü BMT-nin New Yorkdakı baş qərargahının həyətindəki sülh zənginin çalınması ilə başlayır. Yaponiya parlamentinin hədiyyəsi olan bu zəngin üzərində yaşasın dünya sülhü sözləri yazılıb. Bu zəngin gövdəsi dünyanın bütün qitələrini təmsil edən 60 ölkənin uşaqları tərəfindən toplanaraq Hiroşima və Nagasaki faciələrinin baş verdiyi Yaponiyaya göndərilən metal pulların yüzlərlə döyüşçüyə məxsus orden və medalların əlintisindən hazırlanıb əziz tamaşaçılar. Gününüz mübarək olsun. Strong.
Bilirsiniz ki, 2023-cü il Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyi təmtəraqlı şəkildə ölkəmizdə və ölkəmizin hüdudlarından kənarda da qeyd olunur və silsilə tədbirlər də davam etməkdədir. Qeyd edək ki, bu dəfəki tədbir məhz Ulu Öndər Heydər Əliyevin 100 illiyi və Azərbaycan teatrının yaranmasının 150 illiyi ilə bağlı kolorifli şəhərlərimizdən biri olan Doğma Şəkimizdə baş tutur. Bəli, Doğma Şəkimizdə çox gözəl bir əsər, Qarabağnamə əsəri oynanılacaq Şəki Dövlət Dram Teatrının səhnəsində. Bu barədə əziz tamaşaçılar, istəyirik sizə ətraflı məlumat verək. Belə ki, Qastrol aksiyasının məqsədi regionlarda mədəni həyatın fəallaşdırılması, əhalinin, xüsusilə də gənclərin asudə vaxtının keyfiyyətinin yüksəldilməsi, yerli yaradıcı kollektivlərlə daha sıx ünsiyyət və faydalı təcrübə mübadiləsinə şərait yaratmaqdır. Layihə çərçivəsində Azərbaycan Dövlət Akademik Milli Dram Teatrı sentyabrın 26-sında Qarabağnamə tamaşaçısı ilə söylədiyimiz kimi Şəki Dövlət Dram Teatrında çıxış edəcək. Səhnə əsərində 18-ci əsrdə Qarabağ xanlığının mərkəzi olan Şuşada baş vermiş tarixi hadisələrdən bəhs olunur. Əziz tamaşaçılar ki, bu barədə biz proqramımızda bu mövzuya geniş bir yer ayırmışdıq. İndi isə Şəki tamaşaçıları bu gözəl əsəri canlı olaraq səhnədən izləyə biləcəklər. Kal yerdir ki, elə gözəl bir məkandır ki, hər küçəsi tarix qoxur, hər tini Şəkinin tarixə əsaslanır və orada bu əsərin oynanılması, ümumiyyətlə, mədəniyyətimizin bir çox hadisələri, musiqi festivalları olsun, müxtəlif tədbirlər olsun, İpək yolu festivalı olsun, hər zaman mən Şəkiyə gedəndə görürəm, elə əcnəbilər yerli əhalidən daha çoxdur. Şəxsən bir azərbaycanlı olaraq məni çox sevindir. Əlbəttə, Azərbaycanın gözəlliyini, Azərbaycanın həqiqətlərini, belə deyək, necə qədim diyar olduğunu bir daha sezirlər, görürlər. Bu sevindirici halda təbii ki, zaman-zaman bu cür hadisələrdə biz səhər çağı olaraq sizinlə paylaşacaq. Bu öz yerində, amma onu xatırladım ki, artıq proqramımızın ilk saatini geridə qoymuşuq, həmkarım da saatına baxır. Saatlarımız 9-u keçib artıq, ona görə biz mədəniyyət xəbərlərini sizə təqdim etmək istəyirik. Sonra yenidən studiyamızda olacaq. Kambocadakı müqəddəs məbədlər, Çindəki qədim çay plantasiyaları, Danimarkada Viking qalaları kimi 27 unikal məkan bu il UNESCO-nun dünya irsi siyahısına daxil edilib. Mühim əhəmiyyətə malik mədəni irs nümunələri sırasında Azərbaycanın Xınalıq və Köç yolu da var. Ərazidə Xınalıq kəndi də daxil olmaqla köçərlərə aid qədim tarixi qəbirstanlıqlar, müqəddəs yerlər, pirlər, tarixi körpülər, bulaqlar kimi maddi mədəniyyət nümunələri yerləşir. Bununla yanaşı, Hirkan meşələri də ölkəmizin ilk təbiət irsi ərazisi olaraq siyahıya daxil edilib. Səudi Ərəbistanının paytaxtı Ər-Riyadda keçirilən UNESCO-nun Ümumdünya İrs Komitəsinin 45-ci iclasında bəyan edilən yeni irs siyahısında Türkiyədəki Qordiyon qədim şəhəri və Anadoluda orta əsrlər dövrünə aid məscidlər də var. Frigiyalıların siyasi və mədəni paytaxtı kimi tanınan Qordiyon arxeoloji bölgəsini təşkil edən ən mühim element erkən Frig qala divarları və monumental tikillərdir. Bununla da dünya irs siyahısına daha iki yerin əlavə edilməsi ilə Türkiyədəki irs obyektlərinin sayı 21-ə çatıb. Çinin cənub-qərbindəki Puer şəhərindəki Jingmai dağının qədim çay plantasiyaları mədəni landşaftı ümumdünya irsi kimi tanınıb. Jingmai dağında yerləşən qədim plantasiyalar çay mədəniyyətinə əhəmiyyətli təsir göstərmiş bir ərazidə yerləşir. Bu yerlər 9 ənənəvi kənd və 3 qoruyucu meşədən ibarətdir. Afrikadan isə 5 yer irs siyahısının tələblərinə cavab verib. Bunlara Efiopiyanın cənubunda yerləşən 3500 metr hündürlükdəki Bali Dağları Milli Parkı, Efiopiyada monumental klasterləri və kənd təsərrüfatı sahələrini özündə birləşdirən Gedeo mədəni mənzərəsi, Kongo Respublikasındakı Odzala Kokouwa Milli Parkı, zəngin biomüxtəlifliyi ilə məşhur olan dünyada nadir quş və kərtənkələ növlərinə ev sahibliyi edən Madagaskardakı Andrefana quru meşələri, Koutamakou torpaqları daxildir.
Qeyd edək ki, təbii və ya mədəni ərazinin ümumdünya irs siyahısına əlavə edilməsi üçün o, fövqəladə ümumbəşəri dəyərə malik, insan yaradıcı dühasını təmsil edən təbii gözəlliyə və estetik əhəmiyyətə sahib olmaq kimi 10 meyardan ən azı birinə cavab verməlidir. Cənubi Koreya istehsalı olan Squid Game pula görə həyatını qurban verməyə hazır olan bir qrup insandan bəhs edir. Oyunun qalibi sonunda 45,6 milyard won qazanır ki, məğlub olanlar hər mərhələnin sonunda həyatını itirir. Oyunda müxtəlif yaş və sosial statusa malik 456 nəfər iştirak edir və sonda yalnız bir nəfər sağ qalaraq qalib gəlir. Biz saramı kırık etmiyor musun? Yasak ey geyimel modu gigi mundurkenar. Bu ege sangrumi çıkıbdırmida. Günamanların büyük sevgisini kazanan Squid Game ikinci mövsümüyle tamaşaçıların karşısına çıkacak. Serialın 2024-cü ildən tez təqdim olunmayacağı bildirilsə də, yeni mövsüm haqqında artıq kifayət qədər məlumat var. Belə ki, hadisələrin yenidən Cənubi Koreyada baş verəcəyi məlumdur. Yeni mövsümdə serialın baş qəhrəmanı Song Ki-honu yenə də aktyor Lee Jong-jae canlandıracaq. Geyimi qobanın çamlacanı, talağı çöridəcək. Rejissorlar ikinci mövsümə yeni gəlincik də əlavə ediblər. Bu dəfəki Squid Game... Azərbaycan ərazisi olan Qarabağda erməni silahlı birləşmələrinin törətdiyi terror cavabsız qalmadı. Azərbaycan hökuməti, Azərbaycan dövləti antiterror əməliyyatını, antiterror tədbirlərini qısa zamanda həyata keçirdi və düşmənə layiqli cavabını verdi. Təbii ki, gündəmdə hal-hazırda bu mövzudur və dünya mediası da Azərbaycanın haqlı tərəfi olduğunu və Azərbaycanın atdığı bütün addımları dəstəklədiklərini bildiriblər. Əziz tamaşaçılar, bəzi xarici ekspertlərin şərhlərini istəyirik ki, bu mövzu ilə bağlı sizin nəzərinizə çatdıraq. Artıq həm de yure, həm də de facto Qarabağ həmişəlik Azərbaycandır. BMT Təhlükəsizlik Şurasının Qarabağdakı vəziyyətlə bağlı iclası artıq heç nəyi dəyişməyəcək. Həm de yure, həm de facto Qarabağ Azərbaycandır. Artıq həmişəlik, reallıq belədir. Bu barədə sosial şəbəkədə Xəzər Strateji Araşdırmalar İnstitutunun baş direktoru İqor Kareçinko qeyd edib. Ekspert Azərbaycan Respublikasının prezidenti İlham Əliyevi müasir dövrün görkəmli siyasətçisi, Ermənistanın baş naziri Nikol Paşinyanı isə uğursuz adlandırıb. İlham Əliyev müasir dövrün görkəmli siyasətçisidir, Paşinyan isə loserdir. İntihası başqa cür ola bilməzdi. Bu, hər bir obyektiv analitik üçün aydın məsələdir, deyə o bildirib. İndi Ermənistan hakimiyyəti Zəngəzur dəhlizi barədə düşünməlidir. Belə ki, sentyabrın 19-unda qeyri-qanuni erməni dəstələrinin Azərbaycanın Qarabağ iqtisadi bölgəsində dinc əhaliyə qarşı terror aktı törədilməsi çox ağır və acınacaqlı hadisələrə yol açdı. Təbii ki, Azərbaycan dövləti ermənilərin bu addımını cavabsız qoymamalı idi. Hadisələr Azərbaycan ərazisində baş verib və bu da terrora məruz qalmış ölkəyə adekvat addım atmağa hüquqi bir əsas verir. Bu sözləri gürcü politoloq Badri Naçkebiya söyləyib. Azərbaycanın Qarabağda antiterror tədbirlərinə başlanmasına əsası var idi. Azərbaycan ordusunun Qarabağda antiterror tədbirlərin başlanması qaçılmaz idi. Bu fikri açıqlamasında Ukraynanın siyasi eksperti Dmitri Varankov söyləyib. Azərbaycan Qarabağda bütün əraziləri nəzarətə götürməlidir. Ermənistan çətin vəziyyətə düşüb. Çünki Azərbaycan Ermənistanla müqayisədə hərbi cəhətdən çox güclüdür. Azərbaycan ordusu hərbi baxımdan çox inkişaf edib. Azərbaycanın antiterror tədbiri keçirilməsi labüd və zaman məsələsi idi. Çünki mütəmadi olaraq baş verən təxribatlar Azərbaycanlı hərbiçilərin və işğaldan azad edilmiş ərazilərin bərpası ilə məşğul olan mülki şəxslərin həlak olmasına səbəb olurdu. Bu barədə Ukraynalı jurnalist, siyasi ekspert Marina Qonçaruk
bildirib. O deyib. Azərbaycan 44 günlük müharibədən sonra sülh sazişinin imzalanması istiqamətində böyük səylər göstərib və daha sonra regionda vəziyyətin sabitləşməsi, erməni əsilli sakinlərin reinteqrasiyası üzrə tədbirlər həyata keçirməyə başlayıb. Amma həmin hərbi birləşmələr həm Qarabağ bölgəsindəki erməni əhalini, həm də bütün Azərbaycanı təhdid edir və vəziyyətin normallaşmasına imkan vermir. Azərbaycanın suveren ərazisində təkcə azərbaycanlı hərbçilər ola bilər. Bax belə Marina Qançaruq öz fikirlərdə yekun vurub. Bəli, əziz tamaşaçılarımız, mövzunu elə studiyadakı qonağımızla seriyi davam etdirək. Qonağımız isə Milli Məclisin deputatı Naqib müəllim Həmzəyev. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun, Naqib müəllim. Xoş gəlmisiniz. Əvvəla təbrik edirik sizi. Gözümüz aydın olsun. Uğurlarımız bol olsun, nailiyyətlərimiz bol olsun. Xoş gəlmisiniz. Çox sağ olun. Sizi bu vəsilə ilə studiyamıza salamlamaq xoş. Təbrik edirik. Çox sağ olun. Sağ olun. Minnətdarıq. Naqib müəllim, çox təbii olaraq bugün gündəmi bir mövzu əhatə edir. Azərbaycanın başlattığı antiterror tədbirləri bir gün içərisində son tapdı. Təbii ki, bu Ali Başkomandanın Azərbaycan hərbçilərinə, Azərbaycan silahlı qüvvələrinə verdiyi doğru taktikaydı. Eyni zamanda güclü ordumuzun nəzarəti altında olan, keçirilən, reallaşan hadisələr idi. İstəyərdim ki, bu mövzunu, bu məsələni siz necə izah edərdiniz, siz necə görürsünüz və gələcək üçün nələr vəd edilir? İlk növbədə biz çox qürurluyuq, çox sevincliyik ki, biz tarixi anları, şərəfli günləri yaşamağa davam edirik və bu günləri bizə yaşadan Ali Başkomandanımız, rəşadətli ordumuz, qəhrəman əskər və zabitlərimizdir. Və biz sevinirik ki, ən qısa müddətdə bu proseslər yekunlaşdı. Hərçənd ki, biz açığı deyim, istəmirdik bu cür olsun. 44 günlük vətən müharibəsində biz onsuz da zəfər çalmışdıq. Onsuz da Ermənistan tərəfi məğlub olmuşdu. Onların öhdəlikləri var idi. Ancaq təəssüflər olsun ki, onlar görürsünüz ki, öz öhdəliklərini yerinə yetirmədilər. Necə ki, BMT-nin 4 qətnaməsində Azərbaycan öz gücü hesabına bərpa etdi və görürsünüz ki, o üç tərəfli bəyanatın, Ermənistanın öhdəliklərini də Azərbaycan öz gücü hesabına yerinə yetirdi. Və Azərbaycan suverenliyi döyənlərin rəsmi olaraq, demək olar ki, tam olaraq bərpa edildi. Artıq separatçıların fəaliyyəti tamamilə dayandırılıbdır. Onlar tərk silah olubdur və onlar Azərbaycan tərəfinin irəli sürdüyü bütün şərtləri qəbul edibdilər. Bu proseslərdə, ümumiyyətlə Azərbaycanın ərazi bütövlüyü uğrunda, suverenliyinin bərpa olması uğrunda şəhid olmuş bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Və onları fəxr ilə anırıq. Allah qazilərimizə şəfa versin. Bu torpaq qurbansız torpaq olmur. Və şəhidlərimizin hesabına, qazilərimizin hesabına biz bu şükür Allaha bu zəfəri qazana bildik. Ancaq burada incə bir məqam var. Ali Başkomandan Cənab Prezident Duyan xalqa müraciət edənə də dedi ki, mən hərbiçilərə xüsusi göstəriş verdim ki, dinç sakinlərə qətiyyən ziyan vurmaq olmaz. Onlar qorunmalıdır, onların təhlükəsizliyi təmin olunmalıdır və bizim işimiz yalnız bizə qarşı silah çevirmiş o quldur dəstəsinin üzvlərinədir, Ermənistan hərbi birləşmələrinədir və elə də oldu. Görürsünüz ki, ermənilərdən fərqli olaraq biz bir dənə də olsun dinç sakinin burnunun qanamasına icazə vermədik. Yeri gəlmişkən Azərbaycan silahlı qüvvələrə, Azərbaycan ordusu elə müasir silahlarla təchiz olunub ki, onların vasitəsilə mülki əhalinin və hərbi obyektləri seçmək, ayırmaq olur. Ona görə də biz bu işi də layiqincə yerinə getirdik. Mülki obyektlər və mülki insanların olmadığı yerləri təsbit etdikdən sonra həmin ərazilərə təbii ki, zərbə endirərək düşmən ordusunu və elə onların o hərbi sursatlarını məhvətlik darmadağın bəli, etdik. Bəli, çox düzgün buyurursunuz. Həqiqətən də bizim ordumuz ədalətli və ləyaqətli bir əməliyyatlar həyata keçirdi və dünya mediasının gözü Azərbaycandaydı. Ermənistana və o separatçılara həmişə dəstək olan onların havadarlarının gözü Azərbaycandaydı. Onlar bir zərrə qədər də olsun səhv axtarırdılar ki, bizi ittiham etsinlər. Ancaq görürsünüz ki, necə profesional, koordinasiyalı şəkildə iş quruldu. Burada mən xüsusilə bizim diplomatlarımızın da əməyini qiymətləndirirəm. Həmçinin jurnalistlərimizin əməyini qiymətləndirirəm ki, burada bir informasiya blokadasının yarılması və
ve hakikatlerin ortaya çıkarılması, ermeni dezinformasiyaların məhv edilmesinin baxımından da Bəli. Bizim profesyonel media nümayəndələri öz işlerini gördüler ve koordinasiyalı şekilde bu iş hayata geçirildi. Ve xüsusilə de sosial şebekelerde, ben buradan bir daha vurguluyorum, TikTok'un bağlanması, mən düşünürüm ki, yerinde atılmış bir adım idi. Çünkü düşmən tərəfinə bəzi məlumatları sızdırırdılar, lazımsız, həqiqətə uyğun olmayan xəbərlər tirajlanırdı, insanlar çaşdırılırdı. Ve görürsünüz ki, bütün bu proseslər mərkəzdən doğru ve düzgün formada idarə olundu. Bu da Azərbaycan dövlətinin gücünü göstərir. Azərbaycan hökumətinin işlərə nə dərəcədə planlı şəkildə hazırlaşmağını göstərir ve Azərbaycan xalqının zəfərə layiq olduğu bir daha sübut edir. Ancaq açıq deyim, bu proseslər hələ işin başlanğıcıdır. Biz qətiyyən rahatlaşmamalıyıq. Mən bir məqamı istəyirəm söyleyeyim. Görünür, 2-ci Qarabağ savaşı bunlara dərs olmadı. Və biz bu addımları atmağa belə deyək, başladıq və lokal antiterror əməliyyatları. Və Ali Başkomandanımız çıxışında da dedi ki, biz minalarda gördük və 2021-ci ildə istehsal olunan minalar. Bəli. Hansı ki 2020-ci ildə artıq üçtərəfli sülh müqaviləsi imzalanır. Ondan bir il sonra Ağdərə tərəfdə, indi bu antiterror əməliyyatları bəli, olan tərəfdə məhz 2021-ci ildə Ermənistanın istehsal etdiyi minalar. Niyə bunlar ifasaba yatmış? Baxın, həqiqətən də onlar bizim humanist yanaşmamızdan, mövqeyimizdən süni istifadə etdilər. Biz dəfələrlə sülh danışıqları oldu, müəyyən razılıqlar oldu, xatırlayırsınız. Hər dəfə ondan sonra biz təxribatların şahidi olduq. Yəni sanki onlar bizim onlara qarşı göstərdiyimiz bu xoş münasibəti başqa cür dəyərləndirdilər. Və ən pis tərəfi də oldu ki, Azərbaycan torpaqlarına yenidən minalar bastırmağa davam etdilər. Onsuz da bu ərazilərdə kifayət qədər 1 milyondan çox mina bastırılıbdır ermənilər tərəfindən. Və bu minaların təmizlənməsi, çıxarılması, zərərsizləşdirilməsi heç də asan iş deyil. Həm bura külli miqdarda vəsait lazımdır, işçi qüvvə lazımdır, zaman lazımdır və ümumilikdə isə bu proseslər o ərazilərə bizim sürətli qayıdışımızı müəyyən dərəcədə ləngidir. Çünki təmiz olmasa orada heç bir quruluq, abadlıq işləri həyata keçirilə bilməz. Hətta xatırlayırsa, müharibə bitdikdən, yəni 44 günlük vətən müharibəsi bitdikdən bir uzun bir müddət sonra hətta bizim jurnalistlərimiz də mina qurbanı oldular. Hətta ASV-nin əməkdaşı da burada şəhid oldu. Yəni bundan ümumilikdə bu 3 il ərzində 320-dən çox, yəni 300-dən çox, bizim mina qurbanlarımız var. Yəni bu az rəqəm deyil və xüsusilə də sonuncu ayın 19-undakı bu mina terrorundan sonra bizim səbir kasamız daşdı. Yəni artıq Azərbaycan onsuz da kifayət qədər güzəştə getmişdi. Həm separatçılar üçün, həm oradakı erməni əsilli əhali üçün, həm Ermənistan üçün. Onlar hər dəfə söz verirdilər, sözlərini tutmurdular. Görüş vaxtı təyin olunurdu, son anda gəlmirdilər. Yəni bir sözlə onlar nə istədiklərini əslində özləri də bilmirlər və xüsusilə də Ermənistanın havadarları onlara sanki bir cəsarət vermişdi. Ancaq görürsünüz ki, Azərbaycan necə işləri sistemli şəkildə qurdu, proseslər necə cərəyan etdi və nəticə itibarilə Azərbaycan bir sutkada separatizmin belini qırdı. 23 saat 43 dəqiqə. Yəni bir sutka, yəni 24 saatda biz bunu vaxtilə 44 günə torpaqları tamamilə təmizləmişdik. Bir sutkaya isə lokal antiterror tədbirləri həyata keçdi. Ancaq bu olmaya da bilərdi. Bunu ermənilər özləri istədilər və biz indi ümid edirik ki, bugün Yevlax şəhərində baş tutacaq görüşdə həmin erməni əsilli əhalinin nümayəndələri prosesləri düzgün dəyərləndirəcəklər. Bu görüş nə vəd eləyir bizə? Və separatçıların onsuz da əsarətindən biz onları xilas eləmişik. Çünki uzun illərdə separatçılar açıq deyək, o ərazilərin bütün resurslarını talan edirdilər. O, orada yaşayan erməni əhalinin orada olmasından istifadə edərək xunta rejim qurmuşdular. O dinc əhali onların əsarətində idilər, qul kimi onları işlədirdilər və nəticə itibarilə öz var dövlətlərini qururla yaradırdılar. Həm Ermənistan rəhbərliyi, həm oradakı o qondarma rejimi, həm də xaricdəki havadarları birlikdə onlar buradan istifadə edərək öz bizneslərini qururdular və buraları demək olar ki öz şəxsi mülkləri kimi istifadə edirdilər. Onların əsarətindən biz xilas etdik. İndi dinc əhali üçün demək olar ki xoş günlər başlayır. Ali Başkomandan çıxışında da buna xüsusi yer ayırdı. Biz necə ki Şuşanı, Ağdamı, Füzulini, Zəngilanı,
Laçını, Kəlbəcəri, bütün bu əraziləri, işğalan adada olunmuş bütün bu əraziləri cənnət məkana çeviririk. Yenidən orada həyat canlanır. Kısa bir müddət, yəni 2 ilə görürsünüz ki, böyük işlər görülübdür. 2 hava, beynəlxalq hava limanı artıq istismara verilibdir. 3-cü Laçın beynəlxalq hava limanı artıq 2025-ci ildə istifadəyə veriləcəkdir. Böyük tunellər, yollar, su anbarları, elektrik stansiyaları, elektrik stansiyaları, su anbarları tikilir. Bütün bunlar həqiqətən də sivil yaşam üçün 30 ildə, cənab prezidentin təbirincə desək, 30 ildə heç bu işlərin bir faizini ermənilər orada etməmişlər. Çünki bu torpaqlar onlara məxsus deyildi. Onlar bura sadəcə istismar üçün gəlmişdilər və onu da edirdilər, talan edirdilər, dağıdırdılar. Biz indi Xan kəndində, Əsgəranda, Xocalıda, Ağdərədə, bütün o ərazilərdə, digər ərazilərdə gördüyümüz quruluq, abadlıq işlərini burada da həyata keçirəcəyik. Burada ilk növbədə Azərbaycan strukturları, yəni mərkəzi, yerli icra strukturları burada təmin ediləcəkdir. Burada hər cür xidmət ən yüksək səviyyədə göstəriləcəkdir. Daha sonra orada yaşayacaq erməni əsilli əhalinin seçki hüququ bərpa olunacaqdır. Onlar Azərbaycan qanunu çərçivəsində qorunacaqlar. Yəni Azərbaycan vətəndaşlarına verilən bütün hüquqlar, səlahiyyətlər onlara da şamil ediləcəkdir. Bir şərtlə ki, onlar Azərbaycan vətəndaşlığını qəbul etsinlər. Azərbaycanlılarla birgə yaşayışı qəbul etsinlər və bizimlə birlikdə həyatlarına davam etsinlər. Yox, kimlər də yaşamaq istəməsələr, həqiqətən də hərbi cinayətlər törətməyiblərsə, bizimkilərə qarşı bir səhvləri olmayıblarsa, onlar rahatlıqla gedib Ermənistanda və yaxud üçüncü bir dövlətdə öz həyatlarını davam edəcəklər. Ancaq hərbi cinayət törətmiş və bu uzun illər bizə qarşı bu separat fəaliyyətlərdə iştirak etmiş həmin şəxslər isə təbii ki, Azərbaycan qanunları qarşısında cavab verəcək. Çünki biz bunu heç cürə bağışlaya bilmərik və onların da, bir daha qeyd edirəm, amnistiya hüququndan yəni şamil olma ehtimalı da var. Çünki cənab prezident xatırlayırsınızsa, Laçında məcburi köçkünlərin öz dədəva yurtlarına qayıtdığı zaman onlarla görüşdə demişdi, müraciət etmişdi. Ancaq həmin vaxt onlar bunu anlamadılar. İndi isə proseslər biraz fərqli cərəyan edibdi. Biz ümid edək ki, onlar səhvlərini anlayacaqlar. Tamamilə bu fəaliyyətlərini dayandıracaqlar və Ermənistan da bu hadisələrdən nəhayət ki, doğru düzgün nəticə çıxardacaqdır və ən qısa zamanda digər öhdəliklərini yerinə yetirəcəkdir, Azərbaycandan sülh anlaşmasını imzalayacaqdır. Naqif müəllim, Ali Baş Komandanımızın çıxışında dünyaya mesajlar da vardı burada. Məsələn, bir məqamı istəyirəm söyləyim ki, Ali Baş Komandanımızın söylədiklərindən heç kim bizimlə diktat və ultimatum dili ilə danışa bilməsin. Bax, bu barədə istəyirik danışaq. Çünki xaricdəki havadarlar çox atıb tuturlar özünü. Hətta sanksiyalar barədə də söhbət mövzusu gedirdi. Buna fikriniz? Proseslərin bu qədər uzanmasının açıq deyim, günahkarlarından biri də məsələn erməni lobisi və ermənilərin havadarlardır. Ermənilərə o sözdə dəstək verən həmin o güclərdir. Ancaq görürsünüz ki, antiterror tədbirləri zamanı həmənki güclərin heç gəlib bu əraziyə çata bilmədilər, heç nə edə bilmədilər. Çünki Azərbaycan öz hüquqlarını bərpa edirdi. Azərbaycan beynəlxalq hüquq və konvensiyalara söykənərək bu antiterror tədbirlərini həyata keçirdi. Və biz burada bu tədbirlər keçirmədən öncə buradakı sülh məramlara lazımı məlumatlar ötürülmüşdü. Türk-Rus koordinasiya mərkəzi məlumatlandırılmışdı və demək olar ki, biz burada dinc əhali ilə işimiz yox idi. Və o havadarlar, o Ermənistana dəstək verən, Azərbaycana təzyiq göstərmək istəyən qüvvələr nəhayət ki, anladılar ki, onlar öz daxili işləri ilə məşğul olsalar daha yaxşıdır. Onların Cənubi Qafqazda yeri yoxdur. Cənubi Qafqaz ailəsində onların nəsə bir xoş bəxş edə biləcəkləri bir şey yoxdur. Vaxtı ilə burada mehriban yaşayıbdır xalqlar. Və bu günlərimdə Azərbaycan prezidenti, Azərbaycan dövləti bu dayanıqlı və uzunmüddətli sülhün bərqərar olması üçün çalışırıq. Və biz ümid edirik ki, revanşist qüvvələr nəhayət ki, Ermənistandan rədd olub çıxıb gedəcəklər. Və yaxud da onları elə erməni xalqı özü məhv edəcəkdir. Onlara imkan verməyəcək ki, bir də o revanş fikirləri səsləndirsinlər. Çünki biz açıq deyək, Ermənistanın da, erməni xalq, dinc sakinlərinin də Azərbaycanlarla birlikdə yaşamasının tərəfdarıyıq. Çünki bu müharibə uzun illər davam etməyinin heç kimə xeyri yoxdur. Bu münaqişələrin davam etməyinin heç kimə xeyri yoxdur. Biz demək olar ki, müasir dövrdə Ali Baş Komandan tarix yazır. 44 günlük vətən müharibəsində qalib gəldik
ve bir sutkada separatizmin kökünü kestik. Bugünler mənə ikinci bir nümunə göstərin ki, hardasa separatizmi tamamilə məhv edə biliblər. Görürsünüz ki, Azərbaycan bunu edə bilir. Bu nəyin hesabınadır? Azərbaycanın gücünün hesabınadır. Bu baxımdan da Azərbaycan ordusuyla, Azərbaycan dövlətiyle gür dilində danışmaq olmaz. Yəni o dövlətlər anlasınlar ki, bizim də yanımızda olan, bizə də dəstək olan dövlətlər var, hətta nüvə dövlətləri də var. Yəni bu baxımdan da Ali Başkomandan bilir nəyi, nə vaxt necə edəcəkdir. Və şükür Allaha bu disturda həqiqətən dəfələrlə sübut olunubdur. Və mən inanıram ki, mərhələli şəkildə biz Ermənistanın sülhə məcbur etmə siyasətini yerinə yetirəcəyik. Və tezliklə biz Naxçıvana öz avtomobillərimizlə səfər edə biləcəyik. Və gün o gün olsun ki, necə ki erməni əsilli əhali Azərbaycanda öz həyatını davam etdirəcəkdir. Gün o gün olsun Qərbi Azərbaycandan olan bizim soydaşlarımız da Ermənistan vətəndaşı olaraq problem deyil bizlərə. Ermənistan vətəndaşı olaraq o torpaqlarda öz həyatlarını davam etsinlər. Belə olacaq təqdirdə mən düşünürəm ki, qarşılıqlı güvən olacaqdır və birgə yaşayış mümkün olacaqdır və birgə yaşayış təmin edəcəkdir. Regiona sülh gəlir. Necə ki Azərbaycan tarix boyu çox millətli, çox konfessiyalı bir ölkə olub, milli və dini zəmində Azərbaycanda heç vaxt problem olmayıb, bundan sonra da olmayacaq elə cənab prezidentimizin qeyd etdiyi kimi. Təşəkkür edirik. Çox sağ olun. Mən sizə təşəkkür edirəm, bir daha təbrik edirəm, uğurlar arzulayıram və inanıram ki, bu cür xoş günlərdə biz tez-tez görüşəcəyik. Biz də buna əminik. Milli Məclisin deputatı Naqif Həmzəyev, biz də sizə minnətdarıq, sizə də uğurlar diləyirik. Təşəkkür edirik ki, dəvətimizi qəbul edib gəldiniz. Səhər çağı isə davam edir. Çox qısa bir aradan sonra. Cahangir Zeynalov milli teatrımızın ilk peşəkar aktyorlarından biri. Azərbaycan Realist Aktyor Məktəbinin banisidir. O teatrda real ifa üslubunu yaradıb. Oynadığı rollarda inandırıcılığa nail olmaq üçün obrazın daxili inkişaf məntiqinə əsaslanaraq müxtəlif üslubları sintez edib. Dramatik rolların mahir ifaçısı eyni zamanda el arasında xeyirxah ziyalı kimi sevilib, hörmət qazanıb. Teatra böyük mədəniyyət ocağı kimi baxan Cahangir Zeynalov aktyorluq peşəsini müqəddəs tutur, sənətinə ciddi yanaşırdı. 21 sentyabr teatr xadiminin doğum günüdür. Qorxu janrlı romanları ilə məşhur olan Amerikalı yazıcı Stephen King'in doğum günüdür. İlk peşəkar qısa hekayəsi Şüşə döşəmədir. Onu dünyada məşhurlaşdıran, üzərində 30 ildən artıq çalışdığı ən yaxşı əsəri isə Qaranlıq Qala kitablar seriyasıdır. Selim Püşkü, Kerry, Parıltı, Ölü Zona, Qarşı Durma əsərləri də onun qələmindən çıxıb. Yazıcı tarixin bugünü dünyaya gəlib. Walter Scott dünya ədəbiyyatşünaslığında tarixi roman janrının banisi və ustad sənətkarlarından biridir. Əsərləri avtobiografik xarakter daşıyır. Yazıcı tarixi sənədləri və maraqlı faktları əsərlərində təqdim edib. O, 28 romanın, bir neçə povest və hekayənin müəllifidir. Romanlarında İngiltərənin tarixi geniş təsvir edilir. Ayvengo, Manastır, Rahib, Quentin Dorward, Talisman, eyni zamanda digər ölkələrin tarixinə dair əsərləri tarixi romançılığın ən gözəl nümunələrindəndir. 21 sentyabr yazıçının xatirə günüdür. O bir şeir idi. Onun təbiəti özü poetika idi. Sanki poeziya ilə, şeirlə birgə doğulmuşdu. Şairlik onun üçün sənət, peşə deyildi. Var olmağın, yaşamağın tərzi, mümkünlüyü idi. Çağdaş Azərbaycan poeziyasının üfüqlərində gün kimi doğan, bütün ömrü yolunu adını iftiharla daşıdığı üzü günəşə doğru addım-addım saçlarında rüzgarı, ruhunda ana laylası yürüyən Nurəngiz Gün. Tarixin bugünü dünyaya gələn, çağdaş poeziyamızda öz orijinal üslubu ilə seçilən şair. Nurəngiz Günün şeirlərində bənövşə rəngli misralar, poetik düşüncələr üstünlük təşkil edir. O bütün əsərlərində, hətta ən kiçik şeirlərində belə sərbəstdir, səmimidir. Nurəngiz Günün eyni adlı poeması əsasında Xocalı Sinfoniyası filmi ərsəyə gəlib. Azərbaycan televiziyasının diktoru olub. Var olun qızlar filmində çəkilib. ...21 sentyabr 2023-cü il tarixini yaşayırıq. Əziz tamaşaçılar, səhər çağındasınız. Bəli, əziz tamaşaçılar, proqramımızı davam etdiririk. Bu dəfə Naxçıvan tarixi memarlıq abidələri haqqında istəyirik sizə ətraflı məlumat verək ki, bu abidələr UNESCO-ya təqdim olunub. Bu barədə tam təfsilatı ilə sizə çatdırmaq istəyirik.
Naxçıvan Muxtar Respublikasında UNESCO-nun maddi mədəni irs nümunələri üzrə əsas siyahısına salınacaq tarixi memarlıq abidələri müəyyənləşdiriləcək. Bu barədə Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafına dair 2023-2027-ci illər üçün dövlət proqramının 2023-2024-cü illər üzrə təfsilatlı tədbirlər planında qeyd olunub. Tədbirlər planına əsasən Naxçıvan Muxtar Respublikasının ərazisində yerləşən tarix və mədəniyyət abidələrinin inventarlaşdırılması və pasportlaşdırılması. UNESCO-nun maddi mədəni irs nümunələri üzrə əsas siyahısına salına biləcək tarixi memarlıq abidələrinin müəyyənləşdirilməsi, tarixi memarlıq abidələrinin UNESCO-nun maddi mədəni irs nümunələri üzrə əsas siyahısına salınması və inventarlaşdırılması abidələrin UNESCO-nun ümumdünya irsinin ilkin siyahısına alınması istiqamətində işlərin aparılması, eləcə də ilkin siyahıya salınmış abidələr arasından Ümumdünya irs siyahısına salınacaq abidələrin nominasiya faylının hazırlanıb UNESCO-ya təqdim edilməsi nəzərdə tutulur. Biz devam edirik, əziz tamaşaçılar. Azərbaycanın gerçəkləşdirdiyi lokal xarakterli antiterror tədbirləri dünya mediasında da öz yerini tapıb. Artıq dünya mediasının tanınmış jurnalistləri bu barədə öz fikirlərini Azərbaycanın haqlı olduğunu deyirlər. Studiyamıza dəvət etdiyimiz qonağımızla bu mövzunu müzakirə edəcəyik. Qonağımız isə Azərbaycan Mətbuat Şurasının sədr müavini, əməkdar jurnalist Vüqar Zifəroğludur. Sabahınız xeyir olsun. Hoş gəlmişsiniz. Vüqar bəy, əvvəla təbrik edirik uğurlarımız münasibətilə. Təşəkkür edirik ki, vaxt tapıb studiyamıza gəlmişsiniz. Bu mövzunu bir daha tamaşaçılarımızın nəzərinizə çatdıraq. Həmkarım da söylədiyi kimi, lokal antiterror tədbirləri dünya mediasında. Buyurun. Ümumiyyətlə, son iki gündə dünya mediasında əsas müzakirə predməti və əsas xəbərlər məhz bizim Qarabağ bölgəsində keçirdiyimiz lokal xarakterli antiterror tədbirləri olub. Bununla bağlı bilirsiniz, müxtəlif rəylər səslənir, bununla bağlı müxtəlif məzmunlu xəbərlər, kontentlər paylaşılıb. Lakin bu kontentləri təhlil etdiyimiz zaman əsas etibarilə antiterror tədbirləri ilə bağlı əslində, niyə bu addımı atmaq məcburiyyətində qaldıq? Bununla da bağlı kifayət qədər rəylər var. Məsələn, buna biz həm qərb mediasında rast gələ bilərik, buna biz xüsusilə ərəb mediasında rast gəldik. Səudiyyə Ərəbistanının, Misrin, Bəhreynin, Küveytin, Ərəb əmirliklərinin bir sıra mətbuat orqanlarında, media quruluşlarında belə deyək, yəni antiterror tədbirlərimizlə bağlı, həyat keçirdiyimiz antiterror tədbirləri ilə bağlı kifayət qədər maraqlı və dolğun informasiyalara və ekspert rəylərinə, bu da çox önəmlidir, ekspert rəylərinə rast gələ bildik. Yəni bu müəyyən mənada beynəlxalq ictimaiyyətdə baş verən proseslərlə bağlı obyektiv təsəvvürün formalaşmasına çox kömək elədi. Burada bir başqa bir məqamı da diqqətə çatdırmaq istəyərdim ki, bizim dövlət aparatı kifayət qədər bu iki gündə, üç gündə operativ şəkildə baş verən proseslərlə bağlı açıqlamalar yaydı, briefinglər keçirildi bilirsiniz. Həm deməli, jurnalistlərə, eyni zamanda diplomatik Azərbaycanda olan, Bakıda olan diplomatik korpusa mütəmadi şəkildə Müdafiə Nazirliyinin mətbuat konfransları oldu, briefingləri keçirildi. Eyni zamanda bültenlər, pres relizlər yayıldı və bütün bunlar hamısı, belə deyək də, dünya ictimaiyyətinə baş verən proseslərlə bağlı xəbər qıtlığı yaşanmasına səbəb olmadı. Bax, bu çox önəmli bir faktordur. Çünki nəticə etibarı ilə, əgər biz
Yani fərq etməz bu bizim hazırda yani iki gündür keçirdiyimiz antiterror tədbirləri ilə bağlı olsun və ya bilirsiniz bu gün Yevlaqda çox deməli vacib bir görüş keçiriləcək. Bundan sonraki mərhələlərdə müəyyən proseslər olacaq. Yani həmin proseslərlə bağlı, elə bu günkü görüşlə bağlı, əgər biz obyektiv təsəvvürün formalaşmasını istəyirsə, bax bu cür operativ şəkildə reaksiyalar verməklə erməni tərəfinin, əslində erməni lobbisinin beynəlxalq media quruluşlarına müəyyən belə deyək də, dezinformasiyalar, feyklər və ya proseslərlə bağlı yanlış təsəvvürü təhrif formalaşdıra, bəli, təhrif edəcək bir yanaşmanın sərgilənməsinin qarşısını ala bilirik. Və bu özünü ən yüksək şəkildə göstərdi. Bəncə əsas məsələlərdən biri də budur medianın işi. Çünki dezinformasiya olduğu halda şaşkınlıq və yaxud ondan doğan bir sıra başqa belə bir mənfi nəticələr daha sonra işi başqa məcraya yönəlir. Təbii, təsəvvür edin ki, hətta Fransa mediasında belə baş verən proseslərlə bağlı, antiterror tədbirləri ilə bağlı yəni müəyyən mənada o obyektivliyi əks etdirən materiallar oldu. Məsələn, Lemont'da getmişdi belə bir material və s. Yəni bu əslində onu göstərir ki, yəni bizim haqq davamız deməli haqq davamızdır və bununla bağlı biz belə deyək, həqiqəti dediyimizə görə bu həqiqəti əslində eşidilməsi üçün müəyyən bir prosesləri təkan verdiyimiz zaman, yəni istədiyimiz hədəfləri çata bilirik. Vüqar bəy, düşünürəm ki, burada 44 günlük vətən müharibəsində Azərbaycanın əldə etdiyi qələbə, düşmənin haqsız olması və vətən müharibəsində qələbədən sonra media orqanlarının Qarabağa gəlməsi, orada baş verənləri görməsi, Azərbaycanın güclü ordusu, Azərbaycanın dövlət başçısı haqqında onlarda yaranan fikirlər də bugün onların Azərbaycanın yenə də haqlı olduğunu və faktlarla ortaya qoysaq, Azərbaycanın ərazisi olan Qarabağda mina terrorunun gerçəkləşdirilməsi, bütün bunlar sanki arada bir vəhdət var və ümumilikdə artıq dünya şəkildə mediasında Azərbaycan haqqında artıq çox əsaslı şəkildə gözəl fikir formalaşıb ki, onu heç bir şey yəni məhv edə bilməz. Ottawa konvensiyası var, 1999-cu ildə qəbul olmuş. Bu piyada əleyhinə minaların əslində qadağan edilməsi, yəni bax elə bundan çıxış edərək artıq son təqribən 4 gündə, 5 gündə biz beynəlxalq mediaya, beynəlxalq ictimaiyyətə bu çağırışları edə bildik. Yəni, mina terroru qəbul edilməzdir. Mina terroru beynəlxalq hüquq nöqteyi nəzərindən ümumiyyətlə cinayət hesab edilir. Və bütün bu məqamlardan irəli gəlir. Çünki yenə də statistikaya diqqət etdikdə görərik ki, yəni, beynəlxalq media quruluşlarının əsas diqqət etdiyi mövzulardan da biri məhz mina terroru oldu. Və cənab prezident də dünən yəni bu barədə qeyd elədi. Yəni bu minaların hamısı 2020-ci ildən sonra Ermənistanda istehsal edilən və orada kök salmış erməni terrorçularının bastırdığı minalar idi. Yəni bu bütün bu hamısı onu nəyi göstərir? O həqiqəti ortaya qoyur ki, ortada bir təhlükəsizlik məsələsi var. Ortada bir belə deyək də suverenliyimizin bərpası ilə yanaşı eyni zamanda orada, ora köçəcək, o köçmək, köçmüş, köçməyini gözləyən sivil insanların yaşayan həyatının, bəli, yaşayan sivil insanların həyatının təhlükə altında olması məsələsi var. Yəni, belə bu çox ciddi bir məqamdır və bundan irəli gələrək artıq diqqətin həm də bu istiqamətə yönəlməsi oldu və eyni zamanda da təbii ki, bax, bunu da mən qeyd etməliyəm, özümə borc bilirəm. Məsələn, son iki gündə beynəlxalq mediada gedən ekspert rəylərində bir mənalı şəkildə vurğulandı ki, bəli, Azərbaycan beynəlxalq hüquq nöqteyi nəzərindən öz ərazilərində antiterror tədbirləri həyata keçirir. Bu, əlahəzrət fakt. Yəni, bizim ərazimiz var, dünya beynəlxalq ictimaiyyət tərəfindən qəbul olunmuş, Qarabağ Azərbaycandır, bunu beynəlxalq hüquqda deyir. Təkcə biz demirik, bunu beynəlxalq hüquq deyir və biz öz ərazimizdə milli təhlükəsizliyimizin, dövlət təhlükəsizliyimizin, suveren hüquqlarımızın bərpa edilməsi istiqamətində istənilən addımı atmağa mükəlləfik. Bax, bu ekspert rəylərində ən vacib vurğulanan, beynəlxalq mediada ən vacib vurğulanan əsas məqamlardan da biri mina ilə yanaşı paralel olaraq həm də bu oldu. Və bu mənada artıq biz erməni yalanlarının, belə deyək də, o erməni saxtakarlığının, erməni dezinformasiyasının, erməni təhriflərinin bu və ya başqa dərəcədə yol, belə deyək də, tapmasının, belə deyək, qarşısının alındığını gördük. Yeri gəlmişkən, Gürcü politoloq Badrin Açkebiya da söyləyib ki, Azərbaycanın
Azərbaycanın dövləti, Azərbaycan dövləti ermənilərin bu addımına cavabsız qoymamalıydı. Hadisələr Azərbaycan ərazisində baş verib və bu da terrora məruz qalmış ölkəyə adekvat cavab vermək hüququ verir. Əlbəttə Şuşada bir mülki insan şəhid oldu. Yəni mina partlayışı nəticəsində. Bizim polislərimiz deməli iş başında ikən onlar şəhid oldular. Yəni bu məsələyə əslində, yəni bu cür faciələrə əslində biganə qala bilməzdir. Və biganə qalmaqları mümkün deyil. Çünki bilirsiniz necədir, bugün o erməni separatçıları, terrorçuları bir əgər biganə qalsalar bir president yaranmış olur. Bax bu da vacib bir məqamdır. Bir president yaranmış olur. Yəni sən ola bilməz ki bir şeyi bir məsələyə göz yumasan, amma ona oxşar bənzər bir başqa bir hadisəni belə deyək də pisliyəsən. Belə bir şey ola bilməz. Yəni bu mənada əslində biz tam haqlı olaraq mövcud olan problemlərin, eyni zamanda faciələri bir daha deməli əyani şəkildə bütün dünya ictimaiyyətinə sərgiləmiş olduq. Yəni nə baş verir əslində? Hansı proseslər gedir əslində burada? Vüqar bəy, biz dünən Ali Baş Komandanımızın çıxışını dinlədik və o geniş ətraflı bir çıxışda bütün fikirlərimiz, Azərbaycanın belə deyək, söyləmək istədikləri bütün fikirlər orada öz yerini tapmışdı və hər cümləsi düşünürəm ki, şuara çevrilən bir çıxış idi və elə bir məqam yox idi ki, ona toxunulmasın. Və düşünürəm ki, bundan sonra bu Ali Başkomandanımızın çıxışından müəyyən fikirlər elə dünya mediasında da bir manşetə, bir xəbər manşetə çevriləcək. Bir mənalı, çünki cənab prezident orada kifayət qədər aydın mesajlar verdi. Hı-hı. Yəni bu mesajlar yalnız iki gün davam etmiş, bir gün deyə 24 saat davam etmiş antiterror tədbirləri ilə bağlı deyildi. Bu, eyni zamanda regionun gələcəyi ilə bağlı idi. Bu, eyni zamanda regionda marağı olan ölkələrlə bağlı idi. Bu, eyni zamanda Ermənistanla bağlı idi. Xatırlayırsınız, cənab prezident orada çox gözəl, maraqlı bir məqamı vurğuladı. Cənubi Qafqazdan əl çəkin. Üç Cənubi Qafqaz ölkəsi üçlü formatda gələcəyə bir strategiya qoya bilər. Yəni bu əslində bölgənin çiçəklənməsi üçün olduqca vacib tezislərdir və vacib vurğulardır. Yəni Fransanın hər hansı bir şəkildə, bugün bilirsiniz Afrikada, ard-arda bir 2012-2013-cü illərdə yaşanmış Ərəb baharının müəyyən bir ssenarisi, müəyyən bir formasını biz Afrikada gördük. Ard-arda çevrilişlər baş verdi və bunun da əsas hədəfi nə idi? Fransanın oradakı o müstəmləkəçilik və imperialist siyasətini davam etdirməsi, sümürgəçilik siyasətini davam etdirməsi. Bəlkə Fransa, da siyasətinin izinin itirilməsi də deyə bilərik bunu. Razıyam, bəli, o da çox ciddi bir məqamdır. Hı-hı. Və indi Fransa təsəvvür eləyin ki, eyni zamanda Cənubi Qafqazla ilgilənməyə başlayır və Cənubi Qafqaza, üzr istəyirəm ifadəmə görə, soxulmağa cəhd edir. Yəni burada belədir məqam. Cənab prezident də bir mənalı şəkildə vurğuladı ki, Cənubi Qafqazdan əl çəkin və biz öz problemlərimizi özümüz həll edə biləcəyik. Kifayət qədər maraqlı, kifayət qədər olumlu mesajlar oldu. Və mənə elə gəlir ki, əslində burada və ya diktat dili ilə bizimlə heç bir ölkə danışa bilməz məsələsi. Yəni, açıq deyək, haqq bizik, haqq bizdədir. Yəni, bu prosesdə biz tamamilə haqlıyıq, hər tərəfli. Yəni, burada yalnız tarixi gerçəkliklərdən söhbət getmir. Burada yalnız biz azərbaycanlıyıq deyə bunu da demirik. Bu, beynəlxalq hüququn ortaya qoyduğu bir həqiqətdir. Bu həqiqətdən çıxış edərək biz haqlayırıq və buna heç kim göz yuma bilməz, heç bir qüvvə göz yuma bilməz. Yəni və bununla da bağlı artıq mesajlar verildi. Yəni bu proses geriyə dönüşü olmayan bir prosesdir. Geriyə dönüşü olmayan bir prosesdir və Azərbaycan 44 günü, tamamilə haqlı qeyd etdiniz, 44 günü vətən müharibəsindən sonra Cənubi Qafqazda yeni bir reallıq yaradıb və bu reallığı heç kim geri dönüş edə bilməz və bu prosesin ardı gedəcək və biz bir-bir qarşımıza qoyduğumuz hədəflərə çatacaq. Necə ki, artıq çatmışıq və bugün də Yevlaqda inşallah bunun nəticələrində, ilkin nəticələrində görəcəyik. İnşallah. Təşəkkür edirik. Çox ətraflı, gözəl şəkildə şərh etdiniz bu mövzunu. Xatırladım ki, studiyamızın qonağı Azərbaycan Mətbuat Şurasının sədr müavini, əməkdar jurnalist Vüqar Zəfərovlu idi. Çox sağ olun, Vüqar. Təşəkkür edirik. Təşəkkür edirik. Qısa fasilədən sonra səhər çağı davam edəcək. Bə
Bəli, əziz tamaşaçılarımız, efirimiz davam edir. 21 sentyabr səhərindəsiz. Bir daha proqramımızda sizi xoş gördük. Bəli. Növbəti xəbərimiz isə dünya şöhrətli fotoqraf Reza Deqatidən gələcək. Bilirsiniz ki, elə birinci Qarabağ müharibəsindən ta bugünə qədər Azərbaycanın yanında olan doğma Qarabağımızı qarış-qarış gəzən, orada baş verən prosesləri yaxından izləyən və dünyanın gündəmində ən çox müzakirə olan fotoların müəllifi olan Reza Deqati bu dəfə də doğma əzəli əbədi yurdumuz olan Qarabağdan paylaşımlar edib. Və bu paylaşımların hər biri göz oxşuyur, insanı sevindirir. Çünki yaralarımız burada biz görürük ki, artıq yavaş-yavaş sağalmaq üzrədir. Yeni binalar, yollar çəkilir. Azərbaycan əskəri torpaqlarımızın keşiyindədir. Səbirlə, çox doğru söylədiniz. Deqati ilə bizim qonağımız olanda da 1-ci Qarabağ savaşında, zəfər tariximizdə də hər zaman Azərbaycan həqiqətlərini bütün dünyaya bəyan edib və bunu çox gözəl şəkildə də öz işi ilə, öz əməli ilə göstərib. Yenə də öz səhifəsində gözəl Qarabağımızdan müəyyən görüntüləri paylaşıb. Siz hal-hazırda bu görüntüləri görürsünüz. Yeri gəlmişkən, Reza bəy mütəmadi olaraq sərgilər də keçirir. Məhz Qarabağda torpaqlarımız işğaldan azad olunduqdan sonra orada baş verənlər və müharibə dövründə, işğal dövründə Qarabağda düşmənin törətdiyi cinayət, düşmənin Azərbaycan torpağını, Azərbaycan memarlıq tarixi abidələrini necə deməli, ziyan vurub onlara, necə darmadağın eləyib, bu görüntülərin hər biri fakt olaraq qalır və bəli, bu sərgilərə gələn insanlarda da düşmənin iç üzünü öyrənmək şansı olur və Azərbaycan torpaqlarını düşmən 30 il ərzində hansı vəziyyətə salpaq bunu görmək imkanı olur. Nə gözəl ki, artıq təbii ki, qələbəmizdən sonra da Reza bəyin Qarabağa dəfələrlə səfəri olub və bu səfərlərdən də çox gözəl, möhtəşəm kadrları öz obyektivindən keçirib, bəli, o Qarabağda gedən quruculuq, abadlıq işlərini, Qarabağın çiçəklənməsini, o regionun şərqi Zəngəzurun çiçəklənməsini məhz öz obyektivindən bütün dünya insanına bəyan edib, özə sərgiləri söylədin, harada keçirir? Fransada və Avropanın digər ölkələrində bu da Azərbaycan həqiqətlərinin bir daha bütün dünyaya bəyan olunmasından Azərbaycan uğrundan xəbər verir. Sənət adamlarının uğurlarından sirik sizə söhbət açaq, əziz tamaşaçılarımız. Belə ki, Yux Teatrı yeni mövsümə Şəbədə tamaşası ilə başlayacaq. Bu barədə sirik sizə ətraflı məlumat verək. Azərbaycan Dövlət Yux Teatrı 35-ci teatr mövsümünü Mirzə Fətəli Axundzadənin Mürafiə Vəkillərinin Hikayəti əsəri əsasında hazırlanmış Şəbədə tamaşası ilə açmağa hazırlaşır. Səhnə əsəri sentyabrın 26-sında Sabirabad rayon Mədəniyyət Mərkəzində nümayiş olunacaq. Mərhəmətsizlik aktı janrı kimi təyin olunan tamaşada xalq artisti Vidadi Həsənov, aktyorlar Vüqar Hacıyev, Elgün Həmidov, Mətanət Abbas, Amid Qasımov, Ləman Mərrih, Elçin Əmirov və Günəş Mehdizadə çıxış edəcəklər. Mənəviyyatın çözə bilmədiyini heç bir ədalət məhkəməsi çözə bilməz. İzeyalı səhnə işinin quruluşçu rəssamı Gümrah Ömər, quruluşçu rəssam Umay Həsənova, rejissor assistenti isə Məryəm Qələndərovadır, əziz tamaşaçılarımız. Mədəniyyət Nazirliyi isə ümummilli lider Heydər Əliyevin 100 illiyi və Azərbaycan teatrlarının yaranmasının 150 illiyi münasibəti ilə silsilə tədbirləri davam etdirməkdədir. Növbəti tədbir isə Şəkidə baş tutacaq. Milli Dram Teatrı Qarabağnamə tamaşası ilə Şəki səhnəsində çıxış edəcək. Əvvəla bu çox gözəl bir təşəbbüsdür. Paytaxt teatrlarının müxtəlif bölgələrdə, biraz əvvəl Yux Teatrın Sabirabadda xəbərini verdik. Şəkidə indi bu Qarabağnamənin oylanması və bu çox gözəl təşəbbüsdür. Oradakı tamaşaçılarımız da bizim paytaxt teatrlarındakı əsərləri izləyə biləcəklər. Hər zaman vaxt, zaman tapıb
paytaxta, yəni Bakıya gəlmək olur. Ona görə də teatrlarımızın bu təşəbbüsünü sadəcə alqışlamaq qalır bizə. Qastrol aksiyasının məqsədi regionlarda mədəni həyatın fəallaşdırılması, əhalinin, xüsusilə də gənclərin asudə vaxtının keyfiyyətinin yüksəldilməsi, yerli yaradıcı kollektivlərlə daha sıx ünsiyyət və faydalı təcrübə mübadiləsinə şərait yaratmaqdır. Layihə çərçivəsində, əziz tamaşaçılar, Azərbaycan Dövlət Akademik Milli Dram Teatrı sentyabrın 26-sında Qarabağnamə tamaşası ilə Şəki Dövlət Dram Teatrı çox ehtiyacımız var. Çünki gənc nəsil, sənin də qeyd etdiyin kimi, bəzən məktəblərdə də turlar təşkil olunur teatrlara və beləcə Azərbaycan tarixi ilə keçmiş tariximizə, bugünkü reallığımızla tanış olmaq üçün mütləq yolunuzu teatrdan salmalısınız. Çox doğru deyirsən. Məktəblərdə də turlar təşkil olunur. Nəinki teatrlara, müxtəlif muzeylərə, tarixi abidələrimizə. Mənim yadımdadır, uşaqlıqdan Qobustana getmişdim. Onun təsirindən elə o vaxtdan o assosiasiya yaranır. Yaddaşı daha gözəldir. Məsələ, erkən yaşlarından bunu biz evladlarımıza, gələcək nəslimizə tövsiyə etməliyik. Tarixi abidələrimiz, hər tarixi sirr qoxan gözəl diyarlarımız, əziz tamaşaçılar, elə tarixi abidələrimiz demişkən, ən çox tarixi abidələrimiz Qərbi Azərbaycan bölgəsindədir. Bəli, çox qədim tarixə malik abidələrimiz var ki, onların da hər birini tanımalıyıq. Zamanı gələndə gedib yerində də görərik, izləyərik. İnşallah. Övladlarımıza da tanıdarıq bu öz yerində. Amma bir səhər çağının missiyası var. Bu cür məkanlara, tarixi məkanlarımızı da sizi də aparırıq, tarixi ilə tanış oluruq. Qərbi Azərbaycan tarixi memarlıq abidələri haqqında danışacaq əməkdaşımız. Bələdçimiz Fidan Eldarov olacaq. Əzəli və əbədi torpağımız, tariximizin ən dəyərli parçası, ata-baba yurdumuz Qərbi Azərbaycan, zəngin mədəniyyəti, adət-ənənələri və çoxəsirli tarixi ilə tanınan bu bölgənin hər bir abidəsində əcdadlarımızın toxunuşunu və milliliyimizi hiss etmək mümkündür. Füsünkar gözəlliyi ilə seçilən yurd yerimiz Qərbi Azərbaycan, bir-birindən fərqli memarlıq üslubunda inşa edilən kərvansaralar, imarətlər, məscidlər, məqbərələr və qəbrüstü abidələrə də ev sahibliyi edir. Bunların hər biri bədii tipoloji xüsusiyyətləri ilə neçə-neçə sənətşünasların, arxeoloqların, rəssamların araşdırma mövzusu olmaqla yanaşı əsərlərində də geniş şəkildə yer alır. Tarixi abidələrimiz, daşüstü yazılarımız, qayaüstü rəsimlərimiz, babalarımızın elə qəbir daşının başı daşdır, baş daşı, sina daşının üstü, elə bunun özü bir tarixi abidədir. Qərbi Azərbaycan eramızda 4-cü, 3-cü minilliklərə aid olan daşüstü yazıları qoş daşlarından tutulmuş, ta ki, bayaq dedim, o qəbir üstü yazılara qədər hamısı bizim millətin o torpaqda yaşamasını göstərən ən böyük pasportdur. Bizim dini tikillər içərisində tarix yazır ki, 300-dən çox dini abidələr olub Qərbi Azərbaycan bölgəsində. Əsas etibarilə Göy Məsciddir, Dəmir Bulaq deyilən bir yaşayış massivi var, orada da 3 məscid var, Hacı Novruzəli bəy məscididir, Hacı Cəfər bəy məscididir. Bir də Dəmir Bulaq məscididir. Memorial xatirə abidələri içərisində isə ən geniş yayılmış, bizim dövrə çatmış abidələr içərisində Əmirsəd məqbərəsidir ki, hansı bu da Qaraqoyunluların Çuxursəd əmirliyinin şərəfinə yaradılmış, onun ehtiramına yaradılmış və Əmirsədin oğlu Pir Hüseyn tərəfindən yaradılmışdır. Xalqımızın bədii təfəkkürü,
Çoxəsirli adət ənənələri, estetik fəlsəfi baxışları Qərbi Azərbaycan memarlığı nümunələrində də öz əksini tapıb. Əzəli və əbədi diyarımızda dövrün memarlığı məktəbinin izlərini daşıyan Sərdar Qalası, Göy Məscid, Novruzəli bəy məscidi ilk sırada dayanır. Onların da böyük bir qismi dağıntılara məruz qalması ilə diqqət çəkir. 16-cı əsrdən belə deyək də İrəvan qalasının yaranmasını desək, müdafiə xarakterli quruluşunu desək, o qalanın tərtibatı məhz Səfəvilər dövründə başladı. Tarix boyu İrəvan Sərdəri Sarayı öz milli kimliyimizi qoruyub saxlayırdı. Onun içərisində olan divar rəsimləri və o divar rəsimlərin rəngkarlıq üslubu, bədii üslubu hamısı bizə xas olan cəhətdir və onun memarlıq həlli, hətta orada olan divar rəsimlərinin Şəki Xan Sarayının divar rəsimləri ilə oxşarlığı, eyniliyi onu da göstərir ki, bu məhz Azərbaycan xalqına, Türk xalqına mənsub olan bir abidədir. Vətən torpağı hər daşı, divarı ilə tarixin izlərini yaşadır. Əzəli və əbədi torpaqlarımızdakı abidələri qorumaq isə bizim yurd yuvamıza olan sevgimizin və əcdadlarımızın ruhuna olan ehtiramın göstəricisidir. Fidan Eldarova, Mirzə Abbasov, Səhərcan. Bəli, biz davam edirik, əziz tamaşaçılar. Qeyd etdiyimiz kimi, lokal xarakterli antiterror tədbirlərini Azərbaycan artıq yekunlaşdırdı. Bu barədə danışmaq üçün studiyamızı telefon zəngi vasitəsilə qonağımızla danışacağıq. Qonağımız isə... Qonağımız hərbi ekspert Elxan Şıxəliyevdir. Studiyada, daha doğrusu telefon bağlantısında hərbi ekspertdir. Bizə eşidirsə Elxan müəllim, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun, Elxan bəy. Sabahınız xeyir. Salamlayırıq sizi, təbrik edirik bu münasibətlə sizi ilk olaraq və İlxan müəllim, ilk olaraq istəyirəm söyləyim ki, Azərbaycan ərazilərindəki qeyri-qanuni silahlı qüvvələrin tərk silah olunması prosesi artıq başlandı. Gəlin, buradan başlayaq söhbətimizə. İndi biz qərzində aparılan lokal antiterror tədbirlərinin nəticəsi etibarilə sahədə Qarabağ İqtisadi rayonunda bizim iki strategimiz, hədəfimiz həyata keçirildi. Siyasi hədəf olaraq separatçı rejimin tabiçiliyi qəbul etməsini müşahidə etdi. Hərbi hədəfimiz olaraq isə qeyri-qanuni birləşmələrin bütün silahları geri qoyub təslim olmağı, yəni ağ bayraq qaldırmalarını müşahidə etdi. Bu vəsitədə təbii ki, cəmiyyətimizi, xalqımızı, ordumuzu, Ali Baş Komandanı da təbrik edirəm. Nə baş verəcək sahədə? İndi biz nə qədər qeyri-qanuni birləşmələr desək də, mən bilirəm ki, o Qarabağ İqtisadi rayonunda dünənə qədər qeyri-qanuni birləşmələrin tabiçiliyində kifayət qədər hərbi hissələr mövcuddur və mövqelərdə idilər. Birinci eşelon mövqelərdə idi, ehtiyatları hərbi hissələrdə. Hərbi hissələrində dislokasiya rayonlarını nəzər alsaq, 6-7 hərbi hissə Xankəndində də daxil olan daimi dislokasiya yerlərində mövcud idi və bunların hərbiçiləri bizlə 10 xəttə idilər. Əslində, antiterror tədbirlərinin hədəfləri, hərbi hədəfləri olaraq. İndi bu nəticələr sahədə sonlandırıldığı üçün oradakı qeyri-qanuni birləşmələrin tabiçiliyində olan hərbi hissələrin silah, zirehli texnika arsenalı, hərbi texniki parkın təhvil təslim olmalıdır. Bu necə baş verəcək? Birinci, mövqələrdə olan bütün qeyri-qanuni birləşmələrin üzvləri hərbi hissəyə qayıdacaqlar, mövqələrdən çıxıblar. Nə üçün hərbi hissələrə qayıdırlar? Onlar silahları orada təhvil verməlidirlər, haradan alıblarsa, hansı hərbi hissəyə. Silahlar depolara, ambarlara toplanmalıdır. Ondan sonraki mərhələdə Azərbaycan Silahlı Qüvvələri, İndi bu yıllar müzakirələrinin üzərindən, komissiyalar üzərindən Azərbaycan Silahlı Qüvvələri topyekun o hərbi texniki arsenalı, hərbi hissələri təhvil almalıdır. İndi sahədə biz o prosesi müşahidə edəcəyik. Xüsusən indi biz diqqət eləməliyik hansı məqama, bu erməni hiləgərliyi, onlar öz ərazilərini, təcrübəsi var da tərk edəndə hansı hiləgərliyi ilə orada minalama fəaliyyətlərini həyata keçirirlər ki, din dövrüdə də bizim istər dövlət qurumlarının organları, istər mülki əhaliyə ziyan vurulmuş olsun. Bunu da nəzərə alaraq arama-sarama tədbirləri həyata keçirməlidir ki, axırıncı mərmi
orada bölgelerden nezarete götürülmeyene kadar ve oradaki arazilerin tehlikesizliği, hərbi obyektlerin tehlikesizliği müvafiq qurumlar tarafından təminat verilmeyene kadar diğer meselelerin həlli bunun arkasında gelirdi. Yani tehlikesizliği təminatı birinci olur. Proses başlayıb da karşı tarafta görünür ki, indi tarixdən dert çıxatmadıkları kimi dünene kadar da aslında dəmir yumruğu görəndən sonra nəticə çıxartdılar. Və düşünürsəm ki, artık bizim ərazi bütövlüyümüz, süverenliyimiz 100% təmin olundu. Növbəti mərhələdə güc artık dövlətin digər qurumlarının üzərinə düşəcək. Silahlı qüvvələrimiz sahədə öz üzərinə düşənib etmiş oldular. Və bundan sonraki mərhələdə əsas məsələ inteqrasiya və dövlət qurumlarının Qarabağ İqtisadi rayonuna İnteqrasiyasını biz müşahidə edəcəyik. Aha, Elxan bəy, deyə bilərik ki, Azərbaycan öz şərtlərini güc yolu ilə qəbul elətdirdi və Ermənistan silahlı qüvvələrinə məxsus olan xeyli sayda silah-sursat məhz qənimət olaraq götürülüb. Təbii də mən hər zaman deyirdim ki, qarşı tərəfin, xüsusən indi biz qeyri-qanuni birləşmələri nəzərdə tutsaq, Azərbaycanla mövcud ola biləcək hərbi əməliyyatlar çərçivəsində direnci bir gün çəkə bilər. Bütün müsahibələrində deyirdim, çünki o güc nisbətini bilirdim. Ona bir nisbətində en azından bir gücləri var idi. Amma ən pis variantı seçmiş oldular. Əslində onlarda yanlışlığı nədən ibarətdir də? Onları cəsarətləndirən, məsafədən cəsarətləndirən Ermənistandan, Avropadan, indi Fransa kimi dövlətlər bunları elə düşündürlər ki, bunlar bizim ərazilərimizdə dövlət yarada bilərlər, bizim ərazilərimizdə yollarımızı bağlaya bilərlər, əskərimizi təhid edə bilərlər, minalar döyə bilərlər, istədiklər ki, biz bu coğrafiyada yaşaya bilərlər. Əslində, baxanda, 3 ayda Azərbaycan tam əksini təşkil edirdi. Türk sazişi olsun, inteqrasiya olsun, hələ bir neçə dəfədə bundan əvvəl səhvətimiz olmuşdu. Nə deyirdilər? Deyirlər ki, Türk sazişi imzalamayacaq, Ermənistan deyirdi. Separatın izin de deyildi, heç bir inteqrasiya olabilməz. Gətirib Ağdam yolunu bağlamaqla, plitələri oraya qoymaqla bizə göstərmək istəyirdilər ki, bunlar burada istədikləri kimi yaşayacaq. Son damlada ərazilərimizin minalanması, polislərimizin mülki əhalinin şəhid olunması. Demin bizə ən pis variantı nə seçdilər mən deyəndə başqa bir variant da seçə bilərdilər. Azərbaycan 3 il, 3 ay, 3 günlərin inteqrasiyanı təklif elədiyini qəbul edərdilər və birazdan belə deyil, en azından danışıqlarda 3 gün və bərabər tərəfə çevirir. İzinə halına gələcəklər Yevlağa, başı aşağı halda, al bayraq. Erkan Məlim, bütün bu söylediklerinizin yekun olarak söyleyə bilərik ki, deyə bilərik ki, güclü ordu və uğurlu diplomasiya öz sözün dedi. Təşəkkür edirik sizə. Strateji olarak, baxın, strateji olarak artık dünyada beynəlxalq hüquq işləmədiyi üçün güc kimdədirsə beynəlxalq hüququn tərəfində olur. Allah ordumuzu qorusun. Allah Amin, amin. Amin. Təşəkkür edirik. Elxan bəy, minnətdarıq. Sizin şərhiniz tam yerinə düşdü. Çox sağ olun ki, vaxt və zaman ayırdınız bizə və tamaşaçılarımıza. Mən xatırladım ki, telefon xəttində hərbi ekspert Elxan Şıxəliyev idi. Elxan müəllim, minnətdarıq. Sizə də uğurlar arzu oluruq və səhər çağı davam edir. Bəli, əziz tamaşaçılarımız, efirimiz davam edir. Lokal antiterror tədbirləri artıq başa çatdı. Növbəti proseslər başlamaqdadır və bizim müzəffər ordumuz Ali Başkomandanımızın sayəsində heç bir sutka da çəkmədi. Biz torpaqlarımızı azad etdik. 23 saat 43 dəqiqə qalıb. Söyləyək sizə. Və təbii ki, bu da xarici ekspertlərin, jurnalistlərin gözündən yan qaça bilməzdir və bu barədə xarici ekspertlərin, jurnalistlərin söylədiklərini istəyirik ki, nəzərinizə çatdıraq, əziz tamaşaçılarımız. Artıq həm de yure, həm də de facto Qarabağ həmişəlik Azərbaycandır. BMT Təhlükəsizlik Şurasının Qarabağdakı vəziyyətlə bağlı iclası artıq heç nəyə dəyişməyəcək. Həm de yure, həm de facto Qarabağ Azərbaycandır. Artıq həmişəlik, reallıq belədir. Bu barədə sosial şəbəkədə Xəzər Strateji Araşdırmalar İnstitutunun baş direktoru İqor Karatçenko qeyd edib.
Ekspert Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevi müasir dövrün görkəmli siyasətçisi, Ermənistanın baş naziri Nikol Paşinyanı isə uğursuz adlandırıb. İlham Əliyev müasir dövrün görkəmli siyasətçisidir, Paşinyan isə loserdir. İntihası başqa cür ola bilməzdi. Bu, hər bir obyektiv analitik üçün aydın məsələdir, deyə o bildirib. İndi Ermənistan hakimiyyəti Zəngəzur dəhlizi barədə düşünməlidir. Sentyabrın 19-da qeyri-qanuni erməni dəstələrinin Azərbaycan Qarabağ iqtisadi bölgəsində dinc əhaliyə qarşı terror aktı törətməsi çox ağır və acınacaqlı hadisələrə yol açdı. Təbii ki, Azərbaycan dövləti ermənilərin bu addımını cavabsız qoymamalı idi. Hadisələr Azərbaycan ərazisində baş verib və bu da terrora məruz qalmış ölkəyə adekvat addım atmağa hüquqi əsas verdi. Bu sözləri Gürcü politoloq Badri Məşkəbiya söyləyib. Azərbaycanın Qarabağda antiterror tədbirlərinə başlanmasına əsası var idi. Azərbaycan ordusunun Qarabağda antiterror tədbirlərinə başlaması qaçılmaz idi. Bu fikri açıqlamasında Ukraynanın siyasi eksperti Dmitri Varankov söyləyib. Azərbaycan Qarabağda bütün əraziləri nəzarətə götürməlidir. Ermənistan çətin vəziyyətə düşüb. Çünki Azərbaycan Ermənistanla müqayisədə hərbi cəhətdən güclüdür. Azərbaycan ordusu hərbi baxımdan çox inkişaf edib. Azərbaycanın antiterror tədbiri keçirilməsi labüd və zaman məsələsi idi. Çünki mütəmadi olaraq baş verən təxribatlar Azərbaycanlı hərbiçilərin və işğaldan azad edilmiş ərazilərin bərpası ilə məşğul olan mülki şəxslərin həlak olmasına səbəb olurdu. Bu barədə Ukraynalı jurnalist, siyasi ekspert Marina Gonçaruk bildirib. O qeyd edib. Onu demək lazımdır ki, Azərbaycan 44 günlük müharibədən sonra sülh sazişinin imzalanması istiqamətində böyük səylər göstərib və daha sonra... Regionda vəziyyətin sabitləşməsi, erməni əsili sakinlərin reinteqrasiyası üzrə tədbirlər həyata keçirməyə başlayıb. Amma həmin hərbi birləşmələr həm Qarabağ bölgəsindəki erməni əhalini, həm də bütün Azərbaycanı təhdid edir və vəziyyətin normallaşmasına imkan vermir. Azərbaycanın suveren ərazisində təkcə azərbaycanlı hərbiçilər ola bilər. Deyə Ukraynalı jurnalist, siyasi ekspert Marina Gonçaruk fikirlərinə belə yekun vurur. Azərbaycanın gerçəkləşdirdiyi lokal antiterror tədbirləri yekunlaşdı və qeyri-qanuni erməni silahlı dəstələri təbii ki, təslim oldular. Ağ bayrağı qaldırdılar. Azərbaycanın güclü dəmir yumruğunun yerində olduğunu bir daha xatırlatdı. Düşünürəm ki, bizim gerçəkləşdirdiyimiz bu tədbirlər studiyamıza dəvət etdiyimiz qonağımızla məhz bu mövzunu müzakirə edəcəyik. Politoloq Turan Rızaevlə biz bu mövzunu müzakirə etməyə çalışacağıq. Əvvəla Turan bəy, təbrik edirik sizi. Təşəkkür edirəm. Mən də sizi təşəkkür edirəm. Sizin platformunuzdan istifadə edərək xalqımızı, möhtərəm cənab prezidenti və müzəffər ordumuzu təbrik edirəm. Həqiqətən tarixi günlər yaşayırıq və bu tarixi günləri bizə bəxş edən ordumuz, Müzəffər Ali Başkomandanın xidmətləri misilsizdir. Xalqımız uzun illərdir ki, bu prosesin içərisindədir və demək olar ki, ən yeni tariximizə qızıl hərflərlə yazılan bir olayın şahidi olduq. Buna görə də özümüzü şanslı hiss etməliyik. Əlbəttə, Turan bəy, düşünürəm ki, antiterror tədbirlərinin bu cür uğurla davam etməsi gedişat ümumiyyətlə Ermənistan hakimiyyətini, hökumətini, onların havadarlarını və onların təbii ki, himayəsi altında fəaliyyət göstərən qurumları narahat etdi və onlar əslində çox ciddi bir yola girdiklərini və güclərin onların düşündüyü qədər olmadıqlarını gördükləri üçün ağ bayrağı qaldırdılar. Bilirsiniz, regional faktorlar hər zaman çox önəmlidir. Ümumiyyətlə, Ermənistan havadarlarına biz baxdıqda bu regiondan çox uzaqda olduqlarını və sözlü ritorikadan və boş təhdidlərdən başqa heç nə etmədiklərini deyə bilərik. Yəni, Azərbaycan hətta 2 dəfə BMT Təhlükəsizlik Şurasında şikayət etməyə bilə cəhd etdilər, amma Azərbaycanın atdığı uzaq xarici siyasət, uzaq görən xarici siyasət nəticəsində biz BMT Təhlükəsizlik Şurasında Fransanın və Fransanın timsalında Ermənistana dəstək olan dırnaqarası ölkələrin fiyaskoya uğradığının şahidi olduq. Ermənistan regionda təklənmiş bir vəziyyətdədir.
Çünki apardığı destruktiv və işğalçı xarici siyasət nəticəsində bugün demək olar ki, qonşu ölkələrin heç biri Ermənistanla müsbət münasibətləri yoxdur. Azərbaycan buna rəğmən 30 il ərzində demək olar ki, Ermənistanı sülhə dəvət etdi, müxtəlif sülh adı altında təşkil edilən platformalara qatıldı. Bütün bunlarla bir daha beynəlxalq hüquqa sadiqliyini göstərdi, heç də müharibə niyyəti olmadığını göstərdi. Amma ən nəhayətində baş verən istər 2-ci 44 günlük vətən müharibəsi, istərsə də sonuncu lokal antiterror əməliyyatları göstərdi ki, Azərbaycan beynəlxalq hüququn norma və prinsiplərini yeri gəldikdə hərbi güclə də yerinə yetirə bilər və onu da qeyd etmək lazımdır ki, baş verən bu son olayların hamısı beynəlxalq hüququn norma və prinsiplərinə, eyni zamanda Azərbaycan konstitusiyasına tamamilə uyğundur və bu tarixi qələbənin də həm də bir belə desək hüquqi bazasının olduğunu biz rahat şəkildə deyə bilərik. Tarix bərpa olundu, ədalət bərpa olundu. Azərbaycan öz torpaqlarının tam şəkildə istiqlaliyyətinə qovuşdu. Bizim artıq qarşıda görəcək işlərimiz sırf hüquqi yuridik istiqamətində olacaqdır. Burada bərpa istiqamətində işlər bizi gözləyir. Və bir daha biz dünya siyasətində göstərdik, dünya istiqamətində göstərdik ki, Qarabağ həqiqətən də Azərbaycandır. Baxın, istər bu son proseslər olsun, istər 44 günlük müharibə zamanı, proseslər zamanı Qarabağı tərk edən ermənilər oldu. Və onlar gedərkən evləri yandırıb gedirdilər. Bu prosesin biz bugün də şahidi olduq. Bunu, bu əslində qalsa bir psixologiyadır, bir etnik psixologiyadır. Çünki torpağın əsl sahibi heç vaxt oranı yandırıb getməz. Necə ki, Qərbi Azərbaycanlılar vaxtı ilə İravandan və digər ətraf ərazilərdən köçürlərkən bunu etməmişdi. Oradakı ərazilərə heç bir ziyan vurmamışdı. Amma baxın, ermənilər bugün Qarabağı... Köçürlərkən, derkən, çıxarkən. Bəli. Çünki biz orada məcbur şəkildə göndərilmişik. Birinci Qarabağ müharibəsində biz təhkilə bilərdik. Öz torpaqlarımızı tərk edən insanlarımız, vətəndaşlarımız evlərinin qapısını açarla bağlayıb, o açarı 30 il ərzində saxlayıb yenidən ora dönəcəyini ümid edən, ona inanan insanlar idi, hansı ki bilirdilər ki, onlar öz torpaqlarına qayıdacaqlar. Əslində bu bir daha işğalçı və işğala məruz qalan arasındakı real fərqi göstərir. Göstərim, bu bir psixologiyaya hopmuş məsələdir və bu baxımdan da deyə bilərik ki, bugün Azərbaycan xalqı öz torpaqlarına qayıdır, öz torpaqlarındakı tarixi ədaləti bərpa etdi və bunu da əslində çox sadə nümunələrlə beynəlxalq ictimaiyyət bir daha şahidi oldu və bundan sonra da görməlidir və bütün dünya şahid olmalıdır ki, Azərbaycan torpaqlarındakı qeyri-müəyyənliklə barışmadı və bundan sonra da barışmayacaqdır. Tarixi ədalət bir daha bərpa edildi. Turan bəy, Ali Baş Komandanımız da dəfələrlə çıxışlarında söyləmişdi, özəlliklə bizim zəfər tariximizdən sonra, 2-ci Qarabağ savaşından sonra ki, əgər revanşist qüvvələr baş qaldırsa, dəmir yumruq yerindədir. Biz hər zaman öz torpaqlarımızı müdafiə etməyə hazırıq və torpaqlarımızı bərqərar edirik. Və son hadisələr bir daha bunun şahidi oldu. Güc yolu ilə öhdəliyə əməl etdirmə. Yəni güc yolu ilə. Başqa danışıqlar, sivil yollar, müəyyən belə deyək, yanaşmalar burada gördük ki, heç bir müsbət nəticəsini vermədi. Güc yolu ilə və dəmir yumruğun gücünü bir daha separatçılar gördülər. Ümumiyyətcə getmək lazımdır ki, beynəlxalq danışıqlar zamanı istər Brüssel görüşləri olsun, istər Vaşinqton və ya Soçidə keçirilən görüşlər olsun, bu danışıqlar əsasən Ermənistan-Azərbaycan münasibətlərinin normallaşması, yekun sülh müqaviləsinin imzalanması istiqamətində aparılan danışıqlardır. Yəni Azərbaycan prezidenti heç bir zaman bu proseslərə Qarabağ məsələsini qatmadı. Xüsusilə də bu son danışıqlarda biz bunu daha aydın şəkildə gördük. Çünki Qarabağ Azərbaycanın daxili məsələsi idi və bu daxili məsələmiz çərçivəsində də biz məsələni yalnız özümüz həll edə bilərdik. Yəni hansısa bir üçüncü ölkədə Qarabağ məsələsi müzakirəsi söhbət belə ola bilməzdir və Azərbaycan reinteqrasiya prosesi çərçivəsində Qarabağdakı erməni icmasına dəfələrlə danışıqlar dair təkliflər verdi, hətta xatırlayırsınız, Xocalı bir görüşündə şahid olduq. Bundan sonra isə təbii olaraq Bakıda, hətta müxtəlif vaxtlarda Gəncə və Yevlaxın da çəkildi, görüşlər təklif olundu. Amma separatçılar faktiki olaraq Azərbaycanın bu humanist və xoş niyyətindən sui-istifadə etməyə çalışdılar və özlərini diktə edən tərəf kimi, hətta bir tərəf kimi görərək bir ritorika ilə cavab verməyə. Hətta bir tərəf kimi. Bəli, çünki onlar bir tərəf deyirlər. Baxın, elə bu son hadisələr nəyə göstərdi? Bu lokal antiterror tədbirləri idi. Əslində bu ifadə çox ciddi və önəmlidir. Çünki biz müharibə etmədik. Biz antiterror tədbirləri həyata keçirdik. Çünki müharibə dövlətlərlə edilir. Biz 44 günlük 2-ci Qarabağ müharibəsində Ermənistan və Ermənistan ordusu ilə müharibə etdik. Amma bizim bu gün bizim qarşımızda olanlar separatçılar idi. Ermənistanın proksi müharibə üçün istifadə etdiyi, yaratdığı xunta rejimi idi ki, biz də faktik olaraq beynəlxalq hüquqdan istifadə edərək antiterror tədbirləri həyata keçirdik və belə desək, bugün də
görüş olacaqdır. Ve bu görüş dərsinə qalsa son proseslərin yekununu təşkil edəcəkdir. Bir məqamı da qeyd etmək lazım. Biz uğurlu antiterror tədbirlərindən danışıq. Bu tədbirləri gerçəkləşdirən Azərbaycan ordusudur, Azərbaycan əskəridir, Azərbaycan zabitidir, Azərbaycan silahlı qüvvələridir. Bir məqam da ondan ibarətdir ki, qısa müddətdə çox şücaətli şəkildə bu bütün proseslər gerçəkləşdirdi. Nəzərə alsaq ki, 30 il ərzində düşmən həmin bizdən işğal etdiyi torpaqlarda öz istehkamlarını qurub. Torpağa çox bələddir. Orada müəyyən yerlərdə qurğuları yerləşdiriblər. Amma Azərbaycanın səriştəli ordusu yalnız və yalnız hərbi obyektləri nişan alaraq, mülki əhalini, mülki obyektləri qoruyaraq bu tədbiri reallaşdırdı. Düşünürəm ki, biz bu məqama da mütləq nəzər yetirməliyik. Ümumiyyətlə, qeyd etmək lazımdır ki, Azərbaycanda ordu quruculuğu işləri məhz ümumi lider Heydər Əliyevin zamanından başlayıbdır və Ali Başkomandan Prezident İlham Əliyevin də zamanında bu artıq davam edib və bugünkü mütəşəkkil halını alıbdır. Azərbaycan ordusu bugün dünyanın ən nizamlı, ən disiplinli və ən peşəkar ordularına malikdir. Xüsusilə də ordumuz mütəmadi olaraq yenilənir, dünyanın yeni trendlərinə qoşulur, yeni hərbi doktrinalar üzərində iş görülür. Yəni bunlar spesifik hərbi sahələr olmasına baxmayaraq əslində birbaşa siyasətlə əlaqəli olan məsələlərdir və biz ordu quruculuğu istiqamətində görülən işlərin bugün real bəhrəsini görürük. Bugün Azərbaycan ordusu pilotsuz uçuş aparatlar başda olmaqla istifadə edən və ən dəqiq şəkildə istifadə edən ordulardandır. Bu son günlər ərzində baxın Müdafiə Nazirliyinin paylaşımlarında biz gördük ki, pilotsuz uçuş aparatlarından düşmən hədəflərincə dəqiq şəkildə və yüksək texnologiya ilə müəyyən edilirdi. Hətta bizi mülki obyektləri vurmaqda, sivil insanları öldürməkdə günahlandıran Ermənistan tərəfi və onun havadarlarına da bir daha sübut olundu ki, yəni baxın burada faktlar var, video materiallar var və biz orada mülkü şəxslərin, hətta mülkü maşınların olduğunu gördükdə belə həmin əraziyə zərbələr vurulmurdu. Sizin də qeyd etdiyiniz kimi lokal antiterror tədbirlər çərçivəsində yalnız hərbi obyektlər və təhlükə yaradan məntəqələr sıradan çıxarıldı. Elə prezidentin ilk çıxışında da ilk cümlə bu ilə başladı. Hətta Sadın da söylədi. Mən söylədim ki, dedim ki, bəs mülki şəxslərə əsla toxunulması, məhz hansı yerlər ki vurulmalıdır, terrorçuların toplandığı yerlər. Cənab Prezident çıxışından istat gətirmişəm, onu da qeyd etmək lazımdır ki, ölkə başçısı ötən günkü çıxışında həm də onu qeyd etdi ki, burada yaşayan insanlar bizim vətəndaşlarımızdır və onlar xunta rejimi tərəfindən əsir götürülmüşdür. Və biz əslində həm də bu əməliyyatlar nəticəsində onları azadlıqlarına qovuşdurduq. Baxın, dərhal reinteqrasiya prosesi istiqamətində görüş keçirilir. Və bu belə özlüyündə Azərbaycan rəhbərliyinin erməni icmasına, erməni əsilli vətəndaşlarına verdiyi real qiymətdir. Onlar da bizim vətəndaşlarımızdırlar, necə ki Azərbaycanda digər etnik azınlıqlar kimi. Onlar da Azərbaycan konstitusiyasında qeyd edilən imtiyazlardan yararlana bilərlər. Burada təhsil olsun, mədəniyyət olsun, din, dil azadlığı olsun. Yəni, ümumiyyətcə, baxın, Ermənistanın təbliğatının təməlində dayanan məsələ budur. Onlar burada yaşayan insanlara bir növ bunu aşılamağa çalışırdılar ki, Azərbaycanda dini dözümsüzlük var, Azərbaycanda sizi asimilyasiya edəcəklər. Gəlin, real danışaq. Bugün Azərbaycanda hansı etnik azınlıq asimilyasiyaya məruz qalıbdır? Hansı etnik azınlığın belə deyək, mədəniyyətinin sıradan çıxarılıbdır? Dilləri unudulubdur, dini azadsızlıq verilibdir. Bugün Azərbaycanda Udin kilisəsi mövcuddur. Bugün Bakının mərkəzində, bizim Targov adlandığımız yerdə erməni kilisəsi mövcuddur və burada 10 minə yaxın erməni nüsxəsi mövcuddur. Azərbaycanın dərdi erməni mədəniyyətini, irsini ləğv etmək olsaydı, bunu çox rahat şəkildə də heç kəs bilmədən də edə bilərdi. Amma biz erməni irsini də öz mədəniyyətimizin bir parçası sayırıq. Hər nə qədər ki, onlar bu regiona gəlmə olsalar da və burada tarixi ədaləti pozsalar da, işğalçı fəaliyyət göstərsələr də, yəni onların dırnaqarası rəhbərlər timsalında deyirik. Amma biz yenə də onları bu cəmiyyətdən kənarlaşdırmırıq. Xatırlayırsınız da, cənab prezidentin çıxışlarında bir dəfə də qeyd olunmuş ki, bugün Azərbaycanda elə erməni əsilli insanlar yaşayırlar. Qarabağ olmadan öncə də yəni yaşayırlar. Yəni bu baxımdan da əslində biz bir daha sübut edirik ki, ermənilərin bu cəmiyyəti inteqrasiyası mümkündür. Amma təbii ki, şərtlər qəbul edəcəyi təqdirdə bayrağımız qəbul edilməlidir, konstitusiyamız qəbul edilməlidir və
Bunlar qəbul edəcək təqdirdə Azərbaycan da bu imtiyazlardan onları faydalandıra bilər. Turan bəy, son olaraq vaxtımız məhduddur. Çox qısa bir cavab istəyəcəm sizdən. Söhbətimizin əvvəlində çox gözəl bir söz söylədiniz. Tarixi anları yaşayırıq. Bəli. Tarixi anların şahidi oluruq. Onların 200 illik çalışdığı o məkirli siyasəti biz bugün son qoyduq. Onların Qafqaza gəlişi, orada abidələrin dəyişilməsi və s. və ilaxır. Bu fikirlərinizi, bu haqda fikirlərinizi eşidək. Bilirsiniz, ermənilər dediyimiz kimi regionu gəlmədilər, amma bu regionda bizlə bir yerdə yaşayıblar. Yəni, biz artıq onları bu regiondan istəsək də kənarlaşdıra bilmərik. Ona görə də bir vəhdə şəklində yaşamağı bacarmaq lazımdır və bu istiqamətlərə biz əlimizdən gələni edirik. Artıq qarşı tərəf, yəni, xüsusilə mən burada Ermənistan üzrə tuturam, onlar hüquq, düşünməlidir. Sivil hüquq, sivil qaydalarda bəli, yaşanılmalıdır və dediyim kimi Azərbaycan tarixi bir ədaləti bərpa etdi. Bu hadisənin tarixi mahiyyətindən də o baxımdan başa düşmək lazımdır ki, müzəffər ordumuz, cənab prezidentimiz bizə həm də bizdən sonrakı nəsillərin bu problemi yaşamaması üçün prosesi bir dəfəlik son qoydu. Baxın, sizin, mənim və bizdən sonraki insanların övladları artıq Qarabağ deyə bir problemlə üzləşməyəcəklər. Bəli. Artıq Qarabağ onda qan tökülməyəcəkdir, insanlar canlarından keçməyəcəkdir. Və bundan sonra biz yalnız Qarabağın bərpasını, Qarabağın yenidən quruculuğunu və Qarabağa tarixi ədalətin qayıdışının şahidi olacaq, insanların qayıdışının şahidi olacaq inşallah. Regiona sülhün bərqərar olmasının şahidi olacaq. Bəli. Necə ki, 3 il ərzində təbii ki, planlı şəkildə, mərhələli şəkildə biz bu bütün prosesləri izləyirik. Ardı davamı da inşallah gələcək. Təşəkkür edirik. Xatırladaq ki, bu dəqiqələrdə studiyamızın qonağı Qlobal Media və Siyasət Araşdırmalı Mərkəzinin eksperti politoloq Turan Rzayev idi. Minnətdarıq Turan bəy. Təşəkkür. Turan bəy, çox sağ olun. Təşəkkür edirik. Proqramımız davam edir, əziz tamaşaçılarımız. Ermənistan diz çöküb. Artıq onun başından elə vurmuşuz ki, ayıla bilmir. Ermənistan baş naziri cıdır düzündə, sərxoş vəziyyətdə rəqs eləyən, özünü böyük sərkərdə kimi aparan indi yıxılıbdır onun bunun ayağının altına. Kömək istəyir, imdad diləyir. Özünü alçaldı, xalqını alçaldı. Bizim əskərlərimizin, zabitlərimizin canı, qanı bahasına biz bu torpaqları azad edirik. Beynəlxalq hüququn kənarında heç bir addım atmırıq. Ermənistan torpağına girmirik. Öz beynəlxalq birlik tərəfindən tanınan torpaqlarımızı bərpa edirik. Əgər BMT Təhlükəsizlik Şurasının üzvləri, daimi üzvlər, Minsk qrupunun həmsədrləri bunu edə bilməyiblərsə, çəkilsinlər kənara, mani olmasın. Vasitəçi neytral deyilsə, o vasitəçi ola bilməz. Bəndə vasitəçi ölkələr yeni bir funksiya fikirləşdirlər, nə ilə məşğul olacaq? Əziz həmvətənlər, mən sizə söz vermişdim ki, hələ müharibənin ilk günlərindəki düşməni biz torpaqlarımızdan qovacağıq, sona qədər qovacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Müzəffər Ali Başkomandan cənab prezident necə söz vermişdi, elə də etdi. Düşməni Azərbaycan torpaqlarından qovmağı bacardı. Azərbaycan xalqı, Azərbaycan ordusu və Ali Başkomandan bərabər birləşərək bir yumruq şəklində biz torpaqlarımızı düşməndən azad etdik. Bugün də yeni-yeni uğurlara imza atmaqdayıq. Uğurların bol olsun Azərbaycan, əziz Azərbaycanlar, dünya Azərbaycanları, sizi təbrik edirik. Bəli, elə Ali Başkomandanımızın da söylədiyi kimi bu əməliyyatlar itkisiz olmur. Şəhidlərimizə Allah qəni gəli rəhmət eləsin. Qazilərimiz, igid oğullarımız sağ olsun. Müzəffər Ali ordumuz sağ olsun. Ordumuzun başında duran Ali Başkomandanımız sağ olsun ki, bizə bax bu gözəl günləri az əvvəl qonağımızla söhbət əsnasında toxunduq. Bu tarixi anları yaşadır. Var olsun Azərbaycanımız dedik siz əziz tamaşaçılar. Bir daha sabahınız xeyirli. Gününüz uğurlu olsun.
Allah amanında. Görüşmek ümidiyle.